31-ci fəsil. Axşam saat 8 olmuşdu. Eləmdar idman klubundakı kabinetində kresloya yarxanıb televizora baxırdı. Ayaqlarını qaldırıb qarşısındakı alçaq masanın üstünə qoymuşdu. Evə getməyə qətiyyən tələsmirdi. Bilirdi ki, gedən kimi anası yenə də yerli yersiz Reyhanəni səsləyəcək. Reyhanə, Eləmdar gəldi. Gəl onun yeməyini ver. Reyhane eləmlərdən soruş: "Çay istəyirsə, çay bir?" Reyhane eləmlərdən soruş: "Yuyulmalı paltarı varsa, yox?" Klubda ondan, Orxandan bir də şagirdlik olmuş və bir neçə ay əvvəl işə götürdüyü tinq boksinq məşqçisi Şamildən başqa heç kəs qalmamışdı. Orxanla Şamil də yəqin ki, indi getməyə hazırlaşmışdılar. Klubdan çıxanda gəlib xəbər verəcəklər. Qapı döyüldü. Şamil paşanı içəri salıb üç güntüy səsi ilə: "Qədiş, Ayköhrə adında bir qız gəlib səni istəyirdi." Ələmdar cək yerindən sıçradı. "Ayköhrə? Hə, Orxanı gördü o." "Yox," Şamil təəccüblə çiyinini çəkdi. "Orxan qızı görən kimi gizləndi." "Gətir bura." Şamil getdi və bir dəqiqə sonra qırmızı idman kostyumunda olan Ayköhrə ilə qayıtdı. Qız yaman həyecanlı görünürdü. Açköhrə Eləmdar heyrätinə açıq bürüzə verdi. Sən burada nə işsən? Mənə 10 manat borc verə bilərsən? Açköhrə salamsız, kələmsiz dilləndi və özündən aslı olmayaraq Eləmdara üç dəfə sən deyə müraciət etdi. Nə ol baxı? Taksi ilə gəlmişəm. Üstümdə pul yoxdur. Hə bu sad. Eləmdar cibindən 10 manatlıq pul çıxarıb qapının ağzında dayanmış Şamilə uzatdı. Sürücüyə vir, qoy getsin. Baş üstə. Şamil gedən kimi eləmdar əyləşmək üçün Akörəyə divanda yer göstərdi. Əyləş görüm haradan gəlirsən, nə baş verib? Akörə doğrudan da yaman həyecanlı idi. Yaxşı danışa bilmirdi. İndi deyəcəksiniz ki, tanış olduğumuz 2 gündür bu qız özünü belə aparır. Amma nə qədər fikirləşdim yanına getməyə. Səndən başqa adam ağlıma gəlmədi. Qızın ayaqqablayı da, qırmızı şalvarının ətəkləri də toz torpağa bulaşmışdı. Səslərini nice necə gəldi bağlayıb kürəyinə atmışdı. Heyecanlı olduğu üçün qabarıq sinəsi, yaxısı açıq idman gödəkçəsinin altından geydiyi ağ rəngli köynəyinə sığmır, hey qalxıb yenirdi. Ələmdar keçib divanda qızın yanında oturdu. Birdən məni burada tapmaydı. Saat 8-i keçib Dedim kimsə görərəm burada, telefonunu öyrənərəm. Axı nə olub? Dünən axşam birdən qapımız açıldı. Üç polis içəri girdi. Dedilər ki, bizimlə getməlisiz. Həmin vaxt işıqlar da söndü. Bizi qaranlıqda həyətdən çıxarıb maşınlara mindirdilər. Maşının işığını yandıranda atamı yanımızda görmədim. Bizi hərəsə uzağa aparıb maşından düşürdülər. Bir həyətdə idik. Sonra bizi 2 mərtəbəli bir evin 2-ci mərtəbəsindəki otaqlardan birinə saldılar. Anama baxmaq üçün həkim də gətirmişdilər. İnan ki, heç nə anlaya bilmirəm. Telefonlarımızı almışdılar. Bu otaqda da telefon işləmirdi. Sonra televizora baxanda bir xəbər işitdim. Dedilər ki, guya bir qatil evimizə girib bizim dördümüzü də öldürüb. Təsəvvür edirsən, nə hala düşdüm. Gecə gözümə yuxu getmədi. Bu gün də bir az əvvəl bir təhər imkan tapıb oradan qaçdım. Küçədə taksi saxladım. Sürücüdən öyrəndim ki, ora xırdalan imiş. Qorxudan evimizə getmək istəmədim. Maşını bura sürdürdüm. Dedim, bəlkə sən bir məsləhət verə bilərsən mənə. Hə, bir az əvvəl bizi ora aparanların böyüyü gəlmişdi. Aysunu danışdırdı. Sənə demişdim axı, onu oğurlamışdılar. O barədə sorğu-sual elədi. İndi nə eləyəm, ələmdar? Atamdan ötürü çox narahatam. Ona hara parıqlar güyəsən. Acühre bütün bunları bir nəfəsə danışıb dayandı, deyəsən boğazı qurmuşdu. Bunu anlayan eləmlər qalxı buna su gətirdi. Ali çözünə əl al. Sən qoçaq qızsan axı, təmkinli ol. Bu saat bir şey fikirləşərik. Acühre suyu alıb içdi. Titrəməsi hələ də kəsilməmişdi. Saçlarının bir hissəsi pərakəndə halda üzünə tökülmüşdü. Ürkək nəzərlərlə otağa tamaşa edirdi. Ancaq eləmlər özlüyündə düşündü ki, zalımın qızı hər bir halında işıq saçır. Yılıq bir işıq. Elə işıq ki, adamın içinə dolub qəlbində səbəbi bilinməyən bir sevinç yaradır, həm də isindirir adamı. Sənə soyuqdur? deyə soruşdu. "Yox, bura yaxşıdır. Sən dincəl özünə gəl. Mən polisdə işləyən bir dostuma zəng vuracam. Qoy öyrənsin görək sizin başınıza gələn bu iş nədir?" Yaxşı, Acıhre başını mütləqlə tərpətdi. Ələmdar kabinetdən çıxıb aşağı endi. Məşqitçilər foyedə dayanmışdılar. Cibindən pul çıxarıb Şamili yaxına çağırdı. Al bu pulu, yet bizim üçün həm indiyə, həm də sabaha yemək al. Hə, bir də bu qızı çüyün lazım olan vacib şeyləri. Diş fırçası, hamam dəsmalı, əl üz dəsmalı. Birdən dayandı. İndi ancaq ərcaq mağazaları açıb olar, hə? Onu sözdü, qədiş taparam, Şamil dedi. Olmaz, gedib evdən gətirərəm təzəsini. Pulu alıbca hərəkətlə klubdan çıxdı. Əlemdar əlində saxladığı telefonla kapitan Yüçübova zəng vurdu. Bəli, cənab mayor, kapitanın səsində narahatlıq hiss olunurdu. İşlər necədir? Əlemdar əvvəlcə üzünü yerə qoymadı. Pis, çox pis. Qız qaçıb Şəmsdanın böyük qızı. Əlemdar gülümsədi. Polkovnikin xəbəri var bu işdə. Hə, əlbəttə, dərhal xəbər verdik. Nəzarətçi qoyanda daha bacarıqlı uşaqlardan qoymaq lazımdı, amma daha gecdir. Qız mənim yanımdadır. Rəisə də xəbər ver. Rahat olsun. Oldu, cənab mayor. Gəlib onu götürək. Sən nə danışdığını bilirsənsən, kapitan, buraya gəlsəniz məni ifşa etməzsiniz? Hə, düzdür, Yusifov, deyəsən pärtləşdi. Axı o sizin yanınıza niyə gəlib? Bu artıq onun şəxsi işidir. Ələmdar ciddiləşdi. Siz çalışın, o əzlafı tez yola gətirin. Bu işlər yoluna düşsün. Sağ ol. Telefonu qapadı. Kənarda Əmre müntəzir dayanmış Orxana baxdı. Foyedə bir qədər gəzib qıza nə deyəcəyi barədə fikirləşdi. Nəhayət qəti qərara gəlib cəld addımlarla pilləkəni qatdı. Kabinetə girən kimi açıqhöyrə ayağa qalxdı. Nəsə öyrəndin? Öyrəndim. Ələmdar kresloda oturdu. Əyləş. Bu ciddi sirr olsa da, dostum məndən gizlətmədin. Mən də sənə etibar etdiyim üçün danışacağam. Mənzilinizi satdığınızı, ailənin qətlə yetirildiyini bilirdin? Hə. Tezədən divanda əyləşən Akyührə narahatlıqla dilləndi. Buna görə atamı da tutmuşdular. Sonra günahsız olduğunu görüb buraxdılar. Bilirsən nə var Akyührə? O ailəni səhvən aradan götürüblər. Əsas səbəb sizin ailəyinizmiş. Mənzili satıb köçməyinizi bilmirmiş qatillər. Necə? Nice? Açöhrə əlini həzandan səriyən dodaqlarının üstünə qoydu. Biz niyə öldürmək istəyirlər? Daha dostum işin orasını demədi mənə. Polis başa düşüb ki, səhrini anlamış qatil sizin yeni unvanınıza gəlməlidir. Pusquq qruplar. Qatil doğrudan da gəlib, amma onu həyətinizə girəndə həbs ediblər. Sizi isə ona görə evdən çıxarıb gizlədiblər ki, qatili oraya göndərənlər onun tapşırığı yerinə yetirdiyini zənn etsinlər. Televizorda da buna görə veriblər həmin məlumatı. Bizim günahımız nədir axı? Qız təlaş içində soruşdu. Ələvdar mərhəbənliklə gülümsədi. Mən ki, məyəm ki, bu sualı mənə verirsən. Bir də ki, sən sevinməlisən. Sevinməlisən ki, polis sizi ölümdən qurtarıb Xao olsunlar. Əlbəttə, aykəri hastadan dedi və yenə qəfil soruşdu. "Bəs atam, atam haradadır?" Yəqin onu danışdıracaqlar cinayətkar qruplaşmanı ələ keçirə bilmək üçün. Mən heç nə anlamıram. Qız dalğın halda başını yerlədi. "Atam ömrü boyu halal çörək yeyib, kiminsə toyuğuna daş atmayıb. Onun cinayətçilərlə nə işi ola bilər?" Atanı çox sevirsən. Ona sözdür. Canım qurban olsun ona. Eləmdar fikrə getdi. Xəyanət deyilən şeydən çox çox uzaq olduğu gözlərindən oxunan bu qız, valideynlərini dərin məhəbbətlə sevən övlad, atası haqqında həqiqəti biləndə nə edəcəkdi görəsən? Onun nur saçan gözəl üzünə dərdi qəm yaraşmır da axı. İndi dey görüm, az da olsa rahat oldun ya? Yox, çox sağ ol. Biraz sakitləşdim. Yəni bildim ki, bizi oraya aparan həqiqətən polisdir və atam sağdır. Yoxsa ürəyimə yüz fikir gələrdi. Amma həm də biraz qorxutdu məni. Axı ailəmizi niyə öldürmək istəyirlər? Darıxma. O adamlar həbs olunacaq, siz də rahatlıqla çıxacaqsınız. Ancaq sən oradan qaçmaqla az qala polisin əməliyyatını poza bilərdin. Səni görən oldu, tanışlarda. Yox, ay köhrə udqundu. Heç kəs görmədi. Lazımdırsa indi qaydaram. Evin yeriyadında qaldı? Yox, qız əməlli başlığı tutuldu. Xəlvət yerdə idi. Küçəyə çıxıb taksi saxlamaq üçün torpaq yollarla 1-2 dəfə sağa sola buruldum. Bax, görürsən? Sən oranı tapa bilməzsən daha. Anam narahat olacaq, həmdə xəstə vəziyyətdə. Ələmdər ona ürəkdirək verməyə çalışdı. Dostumla bir də danışaram. O bu işi yoluna qoyar. Ana ilə xəbər verər. Deyər ki, atanın yanındasan, ancaq sən hələ ki bu gecə burada qalmalısan. Narahat olma, hər cür şərait var. İstəsən duş da qəbul edə bilərsən. Bir azdan birlikdə yeməkdə yeyərik. Sən evə nə vaxt gedəcəksən? Səsindən istilənirdi ki, qız gecəni burada tək qalmaqdan qorxur. Belə əziz qonağı tək qoyub evə gedə bilərəm. Ana narahat olacaq axı. Ana mənim hərdən burada gecələməyimə öyrəşib. Mən də onun söyüşlərini. Sən narahat olma. Əyləş televizora bax. Bu saat gəlirəm. Otaqdan çıxdı. Dəhlizdə birinci mərtəbədəki foyedə qür işıqlar yanırdı. Aşağı enib yenə Yusupova zəng vurdu. Elsevər, sən adamlarına tapşır o qadına təskinlik versinlər. Desinlər ki, qızı atası ilə əminlikdədir. Oldu cənab major, tapşıraram. Rəis bildi qızım mənim yanımda olduğunu. Bəli, dedim. Nə dedi də deyişdəndir. Yusifov cavab verməyib güldü. Səndən söz soruşuram, kapitan. Dedi ki, biz burada nə haydayıq? Leopard isə yeni məhəbbət macərası başlayıb. Yox canam, elə deyil, ələmdar turuqdur. Bu qız sadəcə köhnə tanışımdır. Siz bilirsiniz, mənə daxili yoxdur. Yaxşı, sağ olun, sevərəm. Telefonu qapayıb yenə foyedə gəzüşməyə başladı. Orxan görünmürdü. Yəqin öz otağına çəkilmişdi. Baratov nə deyirdisə, Ələmdar Açıqürdən əlini çəkib onu çətinliklər içində buraxmaq istəmirdi. Çox xoşuna gəlmişdi bu qız və hiss edir ki, qız da ona qarşı laqeyd deyil. İndiki vəziyyətindən də olduqca razı idi. Açıqürdə kimi qızın bu saat onun yanında olması Ələmdarın ürəyində qəribə Bu vaxta dəh duymadığı şirin bir həyecan yaradı. Şamil klubun qapısını açıb içəri girdi. Əlində iki torba var idi. Ələmdar torbaları alıb ona təşəkkür etdi və "Daha siz gedə bilərsiniz" dedi. Şamil Orxanı çağırdı. Ələmdarə xeyirli gecə arzulayıb klubdan çıxdılar. Ələmdar poyenin işıqlarını söndürüb alaqaranlıq pilləkanla 2-ci mərtəbəyə qalxdı. Otağa girib torbalardan birini divanın üstünə qoydu. Bunlar sənəndir. Açıqırə torbanı aralayıb baxdı. Niyə sən yaman utanmışdı. Niyə belə zəhmət çəkirsən? Heç bir zəhməti yoxdur. Sən mənim qonağımsan. Əlindəki o biri torbanı qonşu otağa apardı. Şamil yaxındakı kafələrin birindən 2 pay lüləkabab, çörək, güygüörtü, salat alıb gətirmişdi. Hələ üstəlik səhər yeməyini də unutmamışdı. Bir sözdə hər şeyi var idi burada. A cührən səslədi. Dur gəl yemək yeyək. Uşaqlar kebab gətirib bizim üçün. İçəri daxil olan qız maraqla otaqdakı bir nəfərlik çərpəyə, ətrafına bir neçə stul düzülmüş masaya, soyuducu və digər avadanlıqlara baxdı. Niyəsən sıxılmağa başlamışdı. Bunu duyan ələmdər çəkinmədi idi. Özün görəcəksən ki, mən pis adam deyiləm. Gəl əyləş birlikdə yemək yeyək. O çəhrə stullardan birinə arxaya çəkib əyləşdi. Mən hələ 2 ay əvvəl səni parkda birinci dəfə görəndə başa düşdüm ki, sən pis adam ola bilməzsən. O vaxt həbsə düşməyində yəqin təsadüf olub. Əsəblərini cilovlaya bilməzsən, yəqin. Yox, burasını düz demədin. Mən həmişə əsəbimi də, hisslərimi də cilovlaya bilirəm. Dünən də dedim bunu. Qız gülümsədi. Dedin ki, bu barədə çox güclüsən. Hətta qadınlarla münasibətdə də əslərini cülvləyə bilirsən. Oxşamıram? Ələmdər kabaqdan boşqaba çəkib onun qarşısına qoydu. Oxşayırsan, həm gözlü, həm də mərd adama oxşayırsan. Mənə elə gəlir ki, sənə hər şeydə etibar etmək olar. Ələmdər dimmədi. Buna oxşar söhbəti dünənki görüşlərində də etmişdilər. Əslində özündən danışmağı, özünü tərifləməyi hiç sevmirdi. Sakitcə yeməyə başladılar. Yeyib qurtaran kimi Ağcührə ayağa qalxıb süfrəni yığışdırmaq istədi. Qabları hərədə yumaq lazım olduğunu soruşdu. "Sən zəhmət çəkmə, özüm yuyaram." Eləmdar dedi. "Yox, nədən şiirsən? Elə şey olar?" Ağcührə doğrudan-doğruya təəccübləndi. Tualetin, vanna otağının və mətbəxinin üçünün də qapıları bu otağa açılırdı. Eləmdar mətbəxinin qapısını qıza göstərdi. Onda zəhmət olmasa orada yuy. Vanna otağına da isti su gəlir, istəsə yuyuna bilərsə. Sonra ayağa qalxıb bayaq oturduqları otağa, kabinetə keçdi. Aç körə mətbəxdə qabları yuyub öz yerinə qoydu. Otağa qayıdıb süfrəni nəm əskilə sildi. Sonra isə masanın arxasında əyləşib fikrə getdi. İstədi ki vanna otağına girib yuyunsun. Dünən səhər parkdan gələndən sonra yüngüldcə yaxalanmışdı. Xırdalandakı evdə isə elə halda idilər ki, yuyunmaq heç yada düşə bilməzdi. İndi özünü yaman narahat hiss edirdi. Bunu düşünəndə nə qədər təmizgər olsa da təri gələ bilərdi. Xırdalandakı evdən çıxıb taksi saxladığı küçəyə qədər gedəndə elə tez-tez həm də həyəcanla yerimişdi ki, bədənini tər basmışdı. Əyilib əynindəki idman şalvarına göz gəzdirdi. O da bir neçə yerdən toz torpağa bulaşmışdı. Hətta şalvarın sağ ayağında mazuta oxşayan iri qara zolaq da diqqəti cəlb edirdi. Dönüb vanna otağının qapısına baxdı. Ancaq oraya girib yuyunmaq ona birdən-birə mümkünsüz göründü. Ələmdərdən utanırdı. Düşünürdü ki, xırdalandan qasib bir baş bura gəlməklə onsuz da bu oğlana lazım olandan artıq ərk edib. İkisi bu binada təkcə qalıblar birlikdə yemək yedilər. İndi öz evi kimi sərbəstcə vannalı otağına girib yuyunsa bu necə olar? Həddini aşmaq olmaz mı? Ələmdər onun barəsində pis fikrə düşməzmi? Bir də ki, ələmdərin nə fikrə düşməyi öz yerində. Ağ köhrənin ürəyi götürmürdü bunu. Sıxılırdı. Qəribə vəziyyətə düşmüşdü. Artıq Azqala sevməyə başladığı, illərlə arzuladığı idealına tam uyğun gələn bir oğlanla qapalı bir yerdə idilər. Heç kəs görmürdü onları. Heç kəs mane ola bilməzdi onlara. Açürə ağlına heç də başqa bir şey gətirmirdi. Onun nəzərində bu gecənin gözəlliyi onda idi ki, ələmdarla bir yerdə idilər. İstədikləri qədər söhbət edib, istədikləri qədər baxa bilərdilər. Həm də heç nədən qorxusu yox idi. Eləmdara özü qədər arxan idi. Bilirdi ki, namətlik eləyə bilməz bu oğlan. Görəsən hara getdi bu? Gəlib oturaydı, şəfqət edəydilər. Onun yanında olanda doğrudan da heç nədən qorxmurdu. Televizorddan eşitdiyi o məlumatdan sonra canına dolmuş qorxu da uçub getmişdi burada. Eləmdar qapını döyüb ehtiyatla aykörənin boş masanın arxasında oturduğunu görəndə gülümsədi. Nə sakitcə oturmusan. Saat 11-ə az qalıb. Dur, yat. Sarpay sənindir. Narahat olma. Yatacaq təmizdir. Teze dəyişilib. Akyührə nadənsə dinmədi. Eləmdar yenə kabinetinə qayıdıb qapını ürtdü. Divanda əyləşib ayağına ayağını aşıraraq fikirləşməyə başladı. Maraqlıdır. Akyührəyə qarşı az vaxtda çox dəhmo hisslər yaranmışdı onda sədirdi ki ürəyində özünə dərin yer eləmiş Məltəm adlı o qadını unutdura bilsə, elə bu qız unutduracaq. Ancaq maraqlı olan bu idi ki, bu gecə burada onun əvəzinə başqa bir qız olsaydı, həm də o qızda aç köhrənin unda bir qədər gözəllik olsaydı, eləmdar o qıza qarşı başqa fikrə düşə bilərdi. Özündə ona qarşı çılğın etiraz duyub nə isə keçirə bilərdi ürəyində. Ancaq bu saat Acihrəyə qarşı onda belə hissləri yox idi. Qərbə səslənsə də Acihrə onu Allahın yaratdığı adi bir qadın kimi özünə cəlb etmirdi. Bədənində irkeyin eksinsə qarşı etirazına bənzər bir etiraz yaratmırdı. Əvəzində isə Acihrə onun bədənini də, qəlbini də başdan ayağa bir bəxtəvərliklə doldurmuşdu. Onunla bir otaqda bu qədər yaxında olmaqdan doğan bir bəxtəvərlik. Bu his Ələmdarın həyatında tamamilə yeni idi və o heç vaxt belə vəziyyətə düşməmişdi. O bir otaqdan Aköyrənin səsi gəldi. Ələmdar qalxı bura keçdi. Aköyrə idman kostyumunu soyunub yatağa girmişdi. Ağ rəngli köynəyi əynində idi. Yorganı sinəsinə qədər çəkmişdi. Otağın işığı söndürülməmişdi. Nəsə lazımdır Aköyrə? Bəs sən harada yatacaksan? Sən narahat olma, kabinetdəki divanda yatacam. Akührə bir anlıq susdu. Sanki deyəcəyi sözü bir daha götür-qoy edirdi. Al yanakları biraz da qızarmışdı. Gəl sən də burada yat. Çətinliklə də olsa, sözünü dedi. Harada? Eləmdar təəccübləndi. Çarpayda, mənim yanımda. Nə danışırsan? Nədir, özünə inanmırsan? Akührə gülümsməyə çalışdı. Amma keçirdiyi həyecan şirin təbəssümünü boğdu. Bəs gözəllüyi hesab edirdin özünü? Ələmdar tutuldu. Bu sözləri başqa bir qız desəydi bəlkə də dərhal gözündən düşərdi. Amma Ayköhrənin üz gözündən yağan təmizlik bu qıza acığı tutmasına mane olurdu. Güzümü görmək istəyirsən? açıq-aydın kinayə ilə soruşdu. Deyəsən sən məni başa düşmədin. Ayköhrə pərt oldu. Mən əsl gözəllüydən danışıram nəfsə qalib gələn gücdən. Hə, ələmdar biraz sakitləşdi. Gəl burada yataq səhərə kimi. Mən sənə inanıram. Həm də yanında olmaq istəyirəm. Onda heç nədən qorxmaram. Ancaq bu başdan deyirəm ki, başqa fikrə düşməyi ağlına gətirmə. Ələmdar qeyri-adi vəziyyətə düşmüşdü. Soyunub yatağa girmiş gənc qız onu yanına dəvət edirdi. Həm də bu qız tamamilə onun ürəyinc olan bir qız idi bəlkə onu sınağa çəkirdi ay köhrə. Əgər belə idisə, bu çox ağır sınaq olacaqdı. Çox ağır. İşığı söndürüb çarpayə yaxınlaşdı. Qaranlıqda soyunub qızın yanına girdi. Ay köhrə bir qədər kənara çəkilib ona yer verdi. İndi ikisi də enli bir yorğanın altında idi. Hər ikisi şurdu. Eləmdə ay köhrənin yarı çılpaq halda ondan bir qədər məsafədə olduğunu bilir, az qala onun hərarətini duyurdu. Bəlkə də 10 dəqiqədən çox beləcə suub xoş xəyallara daldılar. Birdən Ayköhrə: "Sən üstünü yaxşı örtmüsən?" Hə? deyə soruşdu. "Hə, örtmüşəm." Ələmdər cavab verdi. Bu zaman yerində azacıq çevrildi və özündən aslı olmayaraq saqqısı Ayköhrənin çılpaq buduna toxundu. Həmin anda bütün bədəninə isti bir cərəyan yayıldı, sanki elektrik cərəyanı vurdu onu. Ayağını cəft geri çəkdi. Vanə toxunma deyəsən qıza da güclü təsir göstərmişdi. Özünü itirib söz saxmadı və yorğanın toxunu öz üstümə örtmüşəm dedi. Eybi yoxdur, mənə soyuq olmaz. Yenə aralarına çökükdü. Otağa pəncərələrdən küçə işıqlarının zəif küçköyləsi düşürdü. Küçədən keçən maşınların səsi də çox güclü gəlirdi içəri. Ələmdər yanındakı qızdan başqa hər şeyi unutmuşdu. Bayaq ki Ani təmasdan sonra onda bu qızla quvuşmağa güclü həvəs yaranmışdı. Ancaq əsində acıhürəni tam şəkildə anlaya da bilmirdi. Görəsən nə istəyərdi bu qız? Yəni doğrudanmı ürəyindən heç nə keçmirdi? Bəs onda ələmdarı niyə çağırdı yanına? Onun divanda narahat yatıb soyuqlamasını istəmədi. Dedi ki, başqa fikrə düşmə. Bunu ürəkdən dedimmi, yoxsa bu da nazqəmzənin bir formasıdır? Axı ki, çox qəribə qızdır bu Açəhrə. Nəhayət qızı bir daha yoxlamaq istədi. Açəhrə: "Hə, düzünüdür. Mənim olmaq istəyirsən. Başa düşmədim. İndi bu gecə mənim olmaq, mənimlə qoşmaq istəyirsən? Cavab biraz gec gəldi. Yox, dedim axı, əgər doğurdan da güzürsənsə mənə toxunma. Mən sadəcə sənin yanında olmaqdan həzz almaq istəyirəm. Niyə mənim? Çünki səndən xoşum gəlir. Çox istəyirəm səni. Əsl kişisən, güclüsən, amma doğuran da gözlü olduğunu bu gecə sübut etməlisən. Nəfsinə qalib gəlməklə. Hər kisi kürəyişdə uzanmışdı. Qız yorganın çox hissəsini öz üstünə çəkdiyi üçün ələmdarın sol sol böyürü açıqdaydı. Sən çox qəribə qızsan. Həm də çox gözəlsən. Laq mələklər kimi. Təmizlik yağır səndə. Mən indiyədək Heç bir qadına sahib olmağı bu qədər arzulamamışam. Düzdür, xoşma gələnlər olub. Hətta az qala sevdiyimdə. Amma etiraf edirəm ki, bayaq qarşısı alınmaz bir istək keçdi ürəyimdə sənə qarşı. Qızın dinmədiyini görüb davam etdi. Necə deyim sənə, yəni sənin gözəl bədəninə sahib olmaq istədi. Ağcührə bu sözlərdən əməlli başlığı xumarlanmışdı. İndiyədək hiss etmədiyi bir ləzzət dünyasına baş vurmuşdu. Ələmdarın daha danışmadığını görüb həyecanlı səslə pıçıldadı. Danışdıq axı, mənə toxunmayacaqsan. Bu qəti fikrindir? Hə, lap qəti. Yaxşı, Ələmdar gülümsədi. Sən necə istəyirsən elə olsun. Yenə bir qədər susdular. Sonra ay çöyrənin sonsuz maraq və azacıq kədər qatılmış səsi eşidildi. Kim olub sevdiyin? Mən özüm də bilmirəm. Bu nas sevgi demək olar ya yox? Ələmdər cavab verdi. Bir evli qadına vurulmuşdum. Yəni vurulmuşdum deyəndə ki, dünənə qədər onu sevdiyimi düşünürdüm. Səninlə tanış olana qədər. Demək istəyirsən ki, indi məni sevirsən? Qızın səsində bu dəfə kinayə duyulurdu. Yox, bunu deyə bilmərəm. Ancaq onu bilərəm ki, sən çox yaxşı qızsan. Həddindən artıq çox. Bu saat heç bir Bu saat heç bir inana bilmərəm ki, dünyada sənin kimi qız olsun. İnana bilmərəm. Ay Köhrə nədənsə ona heç bir cavab vermədi. Ələmdar düşündü ki, düz deyirmiş Ay Köhrə. Nə isə etmək adama ləzzət verirsə, bəzən həmin şeyi etməmək, həmdə nəyinsə xatirini, ürəyin istəyə istəyə etməmək daha çox ləzzət verir. Bu saat yorganın altında baş qaldıran güclü ihtirasını boğaraq Acıgürə haqqında yalnız yaxşı, təmiz şeylər düşünməyə çalışırdı. Və belə düşündükcə qəlbində bu qıza qarşı ilahi bir his doğulurdu. Acıgürə bayaq ələmdərdən eşitmək istədiyi sözü eşitmədi. Ancaq o da bu saat xoş duyğulara qovuşmuşdu. Yataqda yarı çılpaq idi. Yanında lap yaxınlığında çox xoşladığı, tamamilə ürəyinc olan gənc oğlanı görmüşdü. Hətta o qədər yaxınlığında idi ki, onun ürəyinin səsinə də işitirdi. Yoxsa bu səs açöklərin öz ürəyinin döyüngcüsü idi? Hə, deyəsən öz ürəyi idi belə döyünən. Hələ indiyədək heç bir kişi ilə bu qədər yaxın olmamışdı. İstər məsafəcə, istərsə də ürəkcə amma Eləmdara özünü tamamilə təslim etmək istəmirdi. Lap daxilində belə bir etiraz tuysa da istəmirdi. Qorxurdu elə bil. Bilmirdi necə olacaq bu iş. Bəlkə də məğlub olmaq istəmirdi. İstəmirdi ki, ceyran olub qızmış pələng tərəfindən parçalansın. Həm də aldığı tərbiyə onu məcbur edirdi ki, el adəti ilə valideynlərinin razılığı ilə kəbin kəstirməmiş belə iş başa. Ən əsası isə sevimli tarlısı Görəsən o necə baxardı bu işə. Eləmlərdən əvvəl yatmaq üçün yatağa girərkən yenə adəti üzrə Tanrısına dua etmişdi. Özü üçün, atası, anası, bacısı üçün. Yenə demişdi ki, bu gün heç bir pis iş tutmayib. Yenə yalvarmışdı ki, Tanrı ona xoş yuxulu və salamat gecə versin. Gözlərini yumub hər şeyi unutmağa çalışdı və səsini çıxarmadan ürəyində Tanrıya müraciət etdi. Sənə qurban olum. Mənim ağlıma əlimdən alma. Ən düzgün yol hansıdırsa, məni ona yönəlt. Mənə kömək elə. Mən bu oğlanı çox istəyirəm. Yəqin ki, sevməyə başlamışam onu. Əgər sən bunu istəmirsənsə, çıxart bu istəyi ürəyimdən. Səni tələsstirməyəcəm. Sabaha qədər dözəcəm. O vaxta qədər nəyi məsləhət bilirsənsə, o cürdə elə. Mənə yol göstər, sevimli tanrım. Ələmdər onu yaxşı kimi eşitmirdi. Yoxsa bəlkə də gülməyə tutardı onun belə duasına. Ya bəlkə də heç tutmazdı. Ona görə tutmazdı ki, Aykührənin hər şey kimi qərbə duası da ona xoş gəlirdi. Əlini yavaş-yavaş qıza tərəf uzatdı. Onun əlini tutmaq istəyərdi. Amma əli qızın bür tərəfdən köynəyinə toxundu. Aykührə əllərini sinəsində çarpazlamışdı. Sol əlini sinəsindən götürüb Ələmdərin əlinə yapışdı. Ələmdər onun əlini bərk-bərk çıxdı. Sonra birdən bununla hər şeyin başlayacağından qorxub əlini çəkdi. Nə fikirləşirsən? Aygührə pıçıldaydı ilə soruşdu. Heç nə, Ələmdər dedi. Fikirləşirəm ki, sabah polistdəki dostumdan xahiş edim, səni ananının yanına aparsın. Aygührə belə cavab gözləmirdi. Niyə? Necə niyə? Xəstə ananın yanında olmaq istəmirsən? Həmişə bura da qalmayacaqsan ki. Eləmdar bilərək də belə deyirdi. Qıza göstərmək istəyirdi ki, heç də onunla qoşulmaq üçün alışıb yarmır. Aykührə bu səfər ucaдан dilləndi. "Yox, deyirəm yəni, başqa şey tapmadın indi fikirləşməyə." Eləmdar gülümsədi. "Mən romantik adam deyiləm. Hər axşam yərimə uzananda gözümə yuxu gələnə də sabah görəcəyim işlər barədə fikirləşirəm." Aykührə incidi deyəsən. "Bəs sən heç nə hiss etmirsən?" nə hiss etməliyəm axı. Sənin yanında qız uzanır. Nə olsun? Eləmdar yenə gülümsədi. Adam adamın yanında uzanar. Sən mənim qonağımsan. Sənə hörmətim var. Besbayaq nə deyirdi? O ötəri bir, bir hiss idi. Hoşəgəlməz bir hiss. Buğdum, qurtardı getdi. Məndən xoşun gəlmir daha? Amma açı kimi düzünüdür. Hoşum gəlir. Yaxşı qızsan. Maraqlı xasiyyətin var. Aşgürə bir qədər çuqu nəyəsə götürqü etdi. Sonra yenə ehtiyatla dilləndi. O qadını sevirsən yenə? Ələmdar göz dilləndi. Yox, o hissə də boğdum, getdi. Sən boğmağı həmişə belə yaxşı bacarırsan? Ha? Hə. Yəni doğrudan sənin üçün fərqi yoxdur. Yanında uzanan kimdir? Ələmdar üzünü ona tərəf döndərib. A çihrə, sən istəyirsən ki, sənə nəsiləyimindir? Yox. Qız qətiyyəsiz halda dilləndi. Bəs onda nə deyirsən? Dirəm, yəni ürəyindən heç nə keçmir. Yox, daha heç nə keçmir. Ələmdər bunu sakit səslətdisə də, səsində qətiyyət var idi. Mən yatmaq istəyirəm. Şəhər saat 6-da duracağam. Vacib işlərim var. Onda yat, yuxun şirin olsun, A köhrə incə bir səslədi. Sənin də yuxun şirin olsun. Ələmdər bir pirşəkər keşfiyəsi kimi istədiyi vaxt özünü yatmağa məcbur edə bilirdi. İndi isə artıq gecə saat 2-ni keçmişdi. Gözlərini yumub hər şeyi beynindən sildi və doğrudan da yuxuya getdi. O çox sakit və eyni zamanda çox ayıq yatırdı. Aküra isə onsuz da yerində qımıldanmadan sakitcə arxası üstəyə uzanmışdı. Evdə həmişə sağ böyürüşdə yatırdı. İndi də ehtiyatla sağa çevrildi və yatmağa çalışdı. Amma yuxusu gəlmirdi bədəninə hakim kəsilmiş bir hiss onu tərk etmək bilmirdi. Bu etiraz idi mi, ya bəlkə sevdiyinə quvuşmağa can atmaq idi? Özü də dəqiq başa çatmırdı bu hissdən. Eyni ehtiyatla bu dəfə sol bürüstə çevrildi. Acacığı getlib otağın ala qaranlığında ələmdarın üzünə baxmağa başladı. Ələmdar çox sakit nəfəs alırdı. Ağhöyrə nə qədər biləcə dayandığını bilmədi. Ələmdarın üzünə baxmaqdan doymurdu. Birdən birə qəti şəkildə anladı ki, ələmdarı sevir və bir də ona anladı ki, bu gecə taleyi bağlanır bu oğlanın taleyinə. Anasını xatırladı. Şünuki görəsən yata bilərmi anası? Besatası. Sonra fikirləri qarışdı və başa düşdü ki, bu saat ələmdərdən başqa heç kəs haqqında fikirləşə bilmir. Yatmaq istədisə də yenə yata bilmədi. Yatmazdan əvvəl uyummamağına peşman olmuşdu. Bir gözü ələmdar da olduğu halda son dərəcə ehtiyatla yataqdan qalxdı. Stulun üstünə atdığı idman kaşliyumunu və ələmdarın onun üçün aldığı hamam dəsmalını götürüb vanna otağına getdi. Bu zaman bacardığı qədər asta hərəkət edirdi ki, ələmdarı oyatmasın. Vanna otağına girib işığı yandırdı və qapını içərədən bağlayıb soyundu. Ancaq yataqdan qalxarkən nə qədər ehtiyatlı hərəkət etsə də, ələmdar olmuşdu. O bir neçə an yerində qımıldanmadan dayandı. Sonra vanna otağından gələn su səsinə işti və gülümsədi. Gözlərini yubub yenidən özünü yatmağa məcbur etdi və tez də buna nail oldu. Aqşər əvvəlcə idman kostyumunu və paltarlarını yudu. Onları bərk-bərk sıxıb isti batareyanın üstünə yığdı ki, qorusunlar. Sonra özdə yuyundu. Mərmər kimi hamar və ağappaq bədənini 2 dəfə sabunlayıb duşun altında yaxalandı. Dəsmalla qurulanıb, sonra iri dəsmalı bədəninə doladı. Bu zaman çalışdı ki, dəsmal heç olmasa qabarıq döşlərini və ayıb yerlərini örtsün. Qapını aralayıb otağa baxdı. Ələmdarın hənirtisi gəlmirdi, sakitcə yatmışdı. Vanna otağının işığını söndürüb çarpayının yanına gəldi dəsmalı bədənindən açıp stulun başına atdı və cəld hərəkətlə yorğanı qaldırıb yatağa girdi. Daha səhərəcə yatmaq fikri yox idi. Uzağı 2 saata yəqin ki paltarlar quruyacaqdı və ələmdar yuxudan ayılmamış qalxıb onları götürmək istəyirdi. Allah eləməmiş. Gözü yuxuya getsəydi birdən ələmdar ondan əvvəl ayılar, vanna otağına keçəndə onun paltarlarını görə bilərdi. Təkcə elə bunu düşünəndə həyecandan ay köhrənin bədəninə istilik gəldi. Yenə Ələmdarın üzünə tamaşa etmək istədi. Ancaq öz çılpaqlığından utanıb bunu eləmədi. Eləcə kürəyi üstə uzanıb yorganı boğazına qədər çəkərək gözlərini qaranlıq tavana zəllədi və fikirləşməyə başladı. Çirləşdi ki, bu dünyada yaşamaq da çox gözəldir. Birdən ağlına gəldi ki, Yaxşılığı olduğu kimi yamanlığı da var bu dünyanın. Elə adamlar var ki, cehənnəm əzabıdır yaşamaq onlar üçün. Sonra fikirləşdi ki, bu dünya böyük bir qazandır. Bu qazana eyni qədər balla zəhəri töküb başdan sovudu, qarışdırıblar. Hər bir adam bu qarışıqdan ömrü boyu yemək üçün bircə qaşıq götürür. Elə adam var ki, qaşığına təmiz zəhər çıxır. Bir qaşıq dolusu zəhər. Ömrü boyu ancaq onu yeyir. Elə adam var ki, qaşığına zəhər çox düşür, bal az. Eləsi var, bərabər düşür. O adam da bir təhər yeyə bilər bu payını. Ay çöhrənin qaşığına deyəsən təmiz bal düşmüşdü. Bir qaşıq dolusu təmiz bal. Ancaq ay çöhrə çox istəyirdi ki, o qazanda heç zəhər olmasın. Təkcə bal olsun və salam ya da əgər bu mümkün deyilsə, heç olmasa yaxşı qarışdırılsın qazanın içindəkilər. Elə bu fikirlərlə də nə zaman yuxuya getdiyindən xəbəri olmadı. 32-ci fəsil. Gecədən xeyli keçmişdi. Sökülmək və yerində çox mərtəbəli bina tikilmək üçün hər tərəfi taxta hasara alınmış köhnə məhəllədə ölü sakitliyi hökm sürürdü. Dart talanlarda kiçik həyətlərdə tək-tək gəzib çan sahipsiz it və pişiklərdən başqa burada heç bir canlı gözəyə dəymirdi. Məhəllə sülmət qaranlığa qərq olmuşdu. Bir az sonra qaranlıq həyətlərdən birinin daş divarına cib fənərinin zəif şığı düşdü. Açık göy rəngli işıq divarda gəzib tezdə söndü. Əlində fənər tutmuş adam heyətdən çıxıb taxta hasarın yanından keçərək qonşu heyətə girdi. Bura da zülmət qaranlığa qərq olmuşdu. Fənərin işığı yenə də çılpaq daş divarın üzərində gezdi. Kimsəsiz məhəllərin gecə qonağı narazı səslə nəsə məzduranıb həmin heyəti də tərk etdi. Bu əsamətdir. Kirayaya götürdüyü evi təxribatçı qrupun qərargahına çevirmiş masajçı. O gecənin bir aləmində buraya son dərəcə riskli bir məqsədlə gəlmişdi. Tiqrandan eşitdiyi gizli anbarı aşkar edərək orada saxlanılan qızılları götürmək istəyirdi. Şəhər tezdən isə Bakıdan birdəfəlik qaçıb gedəcəkdi. Bu barədə heç arvadına da bildirmək fikri yox idi. Tək gedəcəkdi. Qoy Tatyana Bu quldurlarla qalsın. Onsuz da o Əsaməti sevmirdi. Dəfələrlə ərininə xəyanət eləmişdi. Hətta Əsamət Tatyana'nın 4-5 ay əvvəl Tiqranla eyni yataqda görmüşdü. Bəli, öz gözləri ilə görmüşdü. Amma Tiqrandan qorxduğu üçün heç nə demədən otaqdan çıxmış, bir müddət onların gözünə görünməməyə çalışmışdı. Tiqran Əsamed bu qansız erməniyə həm nifrət edirdi, həm də bəlk qorxurdu ondan. Bilirdi ki, bu adam alçağın biridir. Eşitmişdi ki, öz bacısının namusuna sataşdığı üçün atası evdən qovub onu. Ona görə qorxurdu ki, tiqran bir azəri türkünü onun gözləri qarşısında öldürmüşdü. Heç bir tərəddüd etmədən, vicdan əzabı çəkmədən öldürmüşdü və Əsamət qorxurdu ki, bu cəllad xislətli adam onu da istədiyi vaxt elə bu cür öldürə bilər. Tiqranla Tatyana'nın münasibətlərindən biraz əvvəldən xəbəri var idi. Tiqran qəsəbədə yerləşən həmin kirayə evə tez-tez gəlirdi və Əsamət bir neçə dəfə onun xəlvətə salaraq əlini qadının arxasına çəkdiyini görmüşdü amma özünü görməməzliyə vurub dözürdü. Tiqrani evdən qovlaya bilməzdi. Bu həyassız insan onun evinə də, arvadına da, üstəlik özünə də yiyələnmişdi və ona qarşı çıxmaq şirin həyatdan məhrəm olmaq deməyidi. Tatyana'nın yanında Tiqranım dalınca danışmaqdan da qorxurdu. Qorxurdu ki, arvadı onu öz deyini bir oyuna satar. Amma onları eyni yataqda görəndən sonra düzə bilməyib, axşam söhbəti astı dedi ki o çox əzlaf iş tutur evin içində ərinin gözü qarşısında əxlaqsızlıq edir bildirdi ki əgər bu iş belə davam edərsə onu öldürəcək sən heç ömründə bir toyuq başı kəsmisən tatyana güldü əsamət bir anlıq duruxdu doğudan da toyuq başı filan kəsməmişdi ömründə qan görəndə az qalır düzündən keçsin heç nə eləyə bilməsəm boşayaram dedi tatyana yenə etiraz etdi Tiqran buna razı olmaz. Biz ikimiz də onlara burada lazımayıq, hələ ki. Əsamət deməyə söz tapmadı. Onun bu halını görən arvadı, güya ki, ərinin könlünü almağa çalışdı. Sən ondan qorxdığın kimi, mən də qorxuram. Nə eləyə bilərəm? Əsaməti bu dəstəyə Valodiya cəlb etmişdi. Onda Tiqran hələ Bakıda yox idi. Qazan stolunca Rusiyaya gedən və orada baş saxlaya bilməyib geri qayıdan Əsaməti Valodiya pulla şirnikləndirərək ələ almışdı. Əsamət biraz sonra bildi ki, bu dəstə dövlətin əleyhinə çalışır. Amma yaxşı pul qazandığı üçün səsini çıxarmadı. Sonra Tiqran gəlib dəstərin başına keçdi. Əsamət onun kobud münasibətinə də, arvadına qarşı olan hərəkətlərinə də dözdü. Şündü ki, lazım olan qədər pul toplayıb, nə baxsa aradan çıxar. Və bu şübhəli dəstə ilə də əlaqəni bir dəfəlik üzür. Valodiya Əsamətə çox inanırdı və Tiqran da onu etibarlı adam kimi təqdim etmişdi. Amma martın 6-sında olacaq qanlı terror barədə işdən də çox qorxuya düşdü. Tiqran dedi ki, həmin gün şəhərin ağzı 3 yerində partlayış törədiləcək. Sonra Əsamat Valodi ilə söhbət etdi. Məlum oldu ki, Tiqranın fikri qətidir və bu partlayışlar əsasən məktəblərdə dərs vaxtı törədiləcək. Bu barədə hətta düşünəndə belə dəhşətə gəlirdi Əsamed. Rusiyada yaşayarkən bir dəfə məktəblərin birində belə bir partlayışın şahidi olmuşdu. Ölən, yaralanan uşaqları təcili yardım maşınları daşıyırdılar. Anaların qışqırığı bütün ətrafı bürümüşdü. Ayağının biri dizdən yuxarı qırılmış, üz-gözü tanınmaz hala düşmüş bir uşağı lap yaxından görə bilmişdi. Düz bir həftədən çox özünə gələ bilmədi Əsamed. Gecələr də yuxusuna girirdi həmin uşaq. Yox, belə dəhşətli işlərin nə iştirakçısı, nə də şahidi olmaq istəmirdi. Bakıdan bir dəfəlik qaçıb gedəcəkdi. Bunun üçün hər şeyi dəqiq planlaşdırmışdı. Sçovul ləqəbli o adamın çəkdiği gül şəklinə əsasən gizli anbarı tapacaq, oradakı qızları götürəcəkdi. Amma onları evə aparmaq fikri yox idi. Torpaya yığıb bir yerdə gizlədəcəkdi. Şəhər isə torbanı götürüb Bakıdan çıxacaq, bir baş Balakənə gedəcəkdi. Orada yaxın bir qoxumu yaşardı və bu qoxumu ona Rusiya sərhədini keçməkdə köməkli edəcəkdi. O biri həyətə girəndə damdan qaranlıq həyətə bir pişik tullandı. Əsəmetin ürəyə az qaldı ki, ağzına gəlsin. Pişik bəzdən yoldayaraq qaçıb getdi. Əsəmet handan hana özünə gəlib fənəri yandırdı. Mavi rəngli zəif mişik həyətin divarına düşəndə nəhayət gizli anbarın yerləşdiyi həyəti tapdığına əmin oldu. Tiqranın dediyi kimi, divarlar başdan-başa simentlə suvanmışdı. Əsamat qorxa-qorxa irəli gedib fənərin işığını divarın aşağı hissələrində gəzdirdi. Bu zaman həyətin ortasında nəyəsə ilişib dayandı. İşıq salanda gördü ki, bu su quyusudur. Quyunun ağzı 1 metr hündürlükdə daşlarla çəkilmişdi. Amma üstü örtülü deyildi. Fənərin işığını salıb quyunun içinə baxmağa çalışdı. Quyu çox dərin olduğu üçün işıq onun içində yoxa çıxır, dərin zülmət qaranlıqdan başqa heç nəyə görünmürdü. Quyudan bir neçə addım uzaqlaşıb divardakı gizli işarəni axtarmağa başladı. Nəhayət fənərin işığını divarın aşağı hissəsində təbahi ilə çəkilmiş insan əli boyda bir gül rəsminin üstündə saxladı. Bəli, bu lap yəqin ki, həmin soğulan çəkdiyi gizli işarə idi. Deməli anbarın yerini tapmışdı. İşığı söndürdü. İndi qalır da həmin yerdən divarı sökmək. Bunun üçün özü ilə külünə oxşar bir şey də gətirmişdi. Ürəyi həzcandan bək-bək döyünürdü. Qaranlıqda ətrafına boylanıb fənərin işığını yenidən yandırdı. İşığı divarda gəzdirib onu bir daha gizli işarənin üstündə saxladı. Elə həmin anda arxa tərəfdən hənirtə eşidib tiksindi. Cəld geriyə dönüb fənərin işığını qarşısında dayanmış adamın üzünə saldı və qeyri-iradi bir qorxun səslə çıxırdı. Tiqran Tiqranın sifəti fənərin zəif işığında çox əcəib görünürdü. "Burada nə axtarırsan Əsəmet?" - diye sakit səslə soruşdu. Əsəmet ağzını açdı sadə heç nə deyə bilmədi. Qorxudan dili tutulmuşdu sanki. Özünü elə itirmişdi ki, fənərin işığını da tiqranın üzündən çəkmirdi. Tiqran əvvəlcə kiçik fənəri onun əlindən alıb söndürdü. Sonra yaxasından yapışıb yaxındakı su quyusuna tərəf çəkdi. Əsamed nə ona müqamət göstərir, nə də səsini çıxarmırdı. Yalnız Tiqran onu qaldırıb quyuya tullayanda bir dəfə bəftən qışqırdı. Amma səsi quyunun içindən həm də çox zəif gəldi. Bu səsin ardındanca quyunun dərinliyində çalxalanmış suyun gürültüsü eşiddildi. Sonra isə köhnə və kimsəsiz məhəlləyə yenidən müthiş bir sakitlik çöktü. Hətta bu sakitlikdə həyəti tərk edən tiqranın addım səsləri də eşidilmirdi. 33-cü fəsil. Ələmdar adəti üzrə səhər saat 6-da yuxudan ayıldı. Başını sağa döndərəndə yanında uzanıp yatmış ağ çöhrəni gördü. Bircə saniyə çaşqınlıqdan sonra hər şeyi xatırladı. Qızın xırdalandakı gizli evdən qaçıb ona pənah gətirməyindən tutmuş yataqdakı söhbətlərinə qədər hər şeyi. Əlini uzadıb çarpanın başı üstündə divara vurulmuş lampanı yandırdı. Qız şirin yuxuda idi. Maraqlıdır ki, üzündə ayəq vaxtda olduğundan da artıq bir nur var idi. Gözəl biçimli dodaqlarında xəfif təbəssüm gəzirdi. Ələmdar düşündü ki, Aşgəreb bəlkə də Həmin bu anda yaxşı bir yoxu görür. Balça dağılmış, havalıdı rəngli, hamar, zərif saçlarına baxdı. Bu saçlardan hələ də incə qızıl gül ətri gəlirdi. Qızın canlı, olduqca cazibədar dodaqları var idi. Bu dodaqlar bir erotik zona kimi sahibinin daxili hislərini üzünə, özünə çəkdiyi üçün sanki buraya qan da yaxşı işləyirdi, vərəngi solğunlaşmırdı nazik qaşları, uzun kipləkləri üzünə necə də yaraşırdı. Gecə yuyunub yatmasına baxmayaraq yanaqları hələ qırmızıya çalırdı. Elə belə qırmızı boya sürtülmüşdü yanaqlarına. Ay köhrənin üzünə tamaşa edən ələmdər həmin dəqiqələrdə inandı ki, bir kəfirin dinə imana gəlib Allahın adı qarşısında cic kökməsi üçün bu qızı görməyi kifayətdir. Daha nə möcüzə gözlərdi ki, insanlar Bundan böyük möcüzə ola bilərdimi? Ürəyindən keçdi ki, Aykörrənin yumulu gözlərindən öpsün. Dudaqlarını yaxınlaşdırıb qızın zərif göz qapaqlarına toxundurdu. Aykörrə isə həmin anda doğurdan da yuxu görürdü. Görürdü ki, yenə öz sevimli tanrısının qarşısında dayanıb, başdan ayağa lütfənadan gəlmiş, tanrının yaratdığı kimi. Tanrı yenə göz qamaşdırıcı işıq saçırdı. Baxa bilmirdi tanrının üzünə əllərini sinəsinə çılpaq döşlərindən acacığıq yuxarı qoymuşdu nədənsə tanrının qarşısında günahkar uşaqlar kimi dayanmışdı lapastadan dodaqlarının altında pıçıldayırdı mən pis iş görürəm mə ulu tanrım bu zaman tanrısından neçə vaxtdır ki eşitmədiyi həmin səs gəldi qulaqlarına mən səni sevə sevə yaratdım ay köhrə Sən heç bir pis iş tuta bilməzsən. Sonra tanrısı qollarını geniş-geniş açdı. Çılpaq ağ çührə ürkək addımlarla ona doğru yərməyə başladı. İşıq dəryasının içində qərq olanda bütün qalbi ilıq, rahatlaşdırıcı bir işıqla doldu. O da qoyununa sığındığı varlığı qucaqlamağa, bağrına basmağa cəhd etdi və ömründə ilk dəfə buna nail oldu. Onun sinəsinə sığınıb bək-bək özünə sıxdı. Və bu zaman qızın məhəbbətlə qucaqladığı varlıqda elə bir nə isə hiss etdi ki, başını qaldırıb onun üzünə baxmaq istədi. Baxtı və gördü ki, həmin anda qoluna sığındığı varlıq tanısı yox, ələmdərdir. Qız tiksinib yuxudan ayıldı. Heyrətlə ələmdərə baxıb sonra ətrafına boylandı. Yorğanı sinəsinə qədər çəkib əlləri ilə bərk-bərk tutmuşdu. Sağ əlini yorğandan çəkib sinəsinə apardı. Döşləri çılpaq idi. Əlini cəld hərəkətlə qabarıq döşlərinin yanından keçirib qarnına, oradan da üzü aşağı sürüşdürdü. Utandığından qıpqırmızı qızarıb özündən aslı olmayaraq Necə olub ki, yatmışam dedi. Məgər yatmaq istəmirdin? Eləmdar təəccübləndi. Ayköhrə özünü tam itirdi. "Yox, istəyirdim. Amma sənə nə olub, Ayköhrə?" Heç nə, qız üzünü o biri tərəfə çevirdi. "Sən qalmışsan, qalxacam. Nədir ki?" Elə-belə soruşdum. Eləmdar hiss etdi ki, qız nəyə görəsə ondan utanır, üzünə baxa bilmir. Bu ona biraz da qəribə gəldi əs axşam heç bu qədər sıxılmırdı. Yörgənidə düz boğazına qədər çəkib, gözük ağ köhrə tərəfdə, çarpayının yanına qoyulmuş stul atasdı. Qızın qırmızı rəngli idman kostyumu stulun üstündə yox idi. Fikirləşdi ki, yəqin gecə qalxıb banla otağına gedəndə kostyumunu təmizləyib, amma qaytarıb yerinə qoymağı unutub. Ağlına gəldi ki, qız elə buna görə utanır onda. Çündü ki qalxıb otaqdan çıxmasa, qız paltarını götürməyə gedə bilməyəcək. İstəməyəcək ələmdar onu yarı çıplaq paltarında görsüb. Geyinib yataqdan durmaq istədi. Amma nadənsə o qədər həvəsi yox idi. Ağ köhrəni burada qoyub səhər idmana üçün parka da getməyəcəkdi. Dəniz kənarı park ağ köhrəsiz ləzzət verməzdi ona. O artıq yavaş-yavaş qərarə gəlirdi ki, bu qızla əlaqəni kəsməsin. Hətta ay köhrə razı olarsa, evlənmək təklif etsin ona. Yoxsa nə vaxta qədər subay gezəcəkdi? Cəhənnəm olsun hər şey, o cümlədən işdə. Allah hərəyə bir ömür verir və insan ona verilən ömrün qadrını bilib, yaxşı yaşamğa çalışmalıdır. Polkovnik Paratov ona ayda, iki ayda bir dəfə çağıırıb Gizli, təhlükəli tapşırıqlar verəcəkdi. O da hər dəfə həyatını riski ataraq bu tapşırıqların dalınca gedəcəkdi. Bəs sonra ömürkü dayanıp onu gözləmirdi. O da başqaları kimi ailə qurub bu əvəz olunmaz sevincə yaşamalı idi. Onun da buna haqqı vardı. Ancaq son dərəcə gizli, təhlükəli və eyni zamanda sirli işi ilə tutmazdı ailə həyatı. Neçə dəfə polkovnik Baratovdan xahiş etmişdi ki, onu bir dəfəlik azad etsinlər bu işdən. Məxfi şöbədə o qədər bacarıqlı oğlanlar var idi ki, ona əvəz eləməyə. Lap əlémdari hərbi hissələrdən birinə göndərə bilərdilər. Heç olmasa alay komandiri olardı. Düzdür, açıq fəaliyyət göstərən hərbiçilərin də ailə həyatında çətinliklər olurdu. Amma əlémdar buna razı idi. Heç olmasa Ətrafındakiləri bu qədər aldatmazdı. Bizmişdi daha öz işini gizlətmək üçün yalanlar uydurmaqdan. Digər ki Baratov onu heç gör buraxmaq istəmirdi. Birdi ki onun varlığından və şövbənin 1-ci dərəcəli agenti olduğundan respublikanın ən yüksək dairəsində xəbərdardılar. Liapardın birdən-birə öz işinə atması onlara təəccüblü görünə bilər. Bu yondan da anası tələsstirirdi onu evləndirməyə. Yazigar Vətə daha qocalmışdı və onun da haqqı vardı ki, yeganə övladına ailəli, oğullu şaxlı görsün. Yox, bəsdir daha. Bir az da fikirləşib, götür-qoy edib evlənmək təklif edəcək bu qız. Ailə qurmaq üçün bundan yaxşısını tapmayacaq ki. Ay Köhrə isə düşlüyü bu vəziyyət, bir də ailəmazdan qabaq gördüyü qərbə yoxu barədə düşünürdü. Bu nə yoxu idi ayalla? Bütün bədəninə, başdan ayağa kimi sirli, səhrli bir his hakim olmuşdu. Bütün bədəni ilə bu saat ələmdarı arzuidirdi. Ürəyi şiddətlə döyünür, damarlarıyla bədənin ən uzaq yerlərinə belə göndərdiyi qana bu istəyi qatırdı. Hər yerə iyni qədər və biləliklə bütün bədəni ələmdarı arz edirdi. Gəlbinə hakim kəsilmiş alovlu istək ən yüksək həddinə çatanda üzünü göze görünməz tanbiya tutub qızdırmadan sayqlayırmış kimi pıçılıtı ilə dua etməyə başladı Tanrım mənə köməy ilə köməy ilə səni həmişə mənimlə olmusan məni tək buraxmamısan yenə tək qoyma məni mənə ağıl ver düzgün yola yönəlt mən bu oğlanı sevirəm çox sevirəm az qalıram ki dəli olum bu sevgidən dözə bilmirəm daha özümü təslim etmək istəyirəm ona Mən səni də sevirəm, həmişək kimi, hamıdan çox sevirəm. Məni sən yaratmısan. Mən bütün vücudumla səninəm. Necə məsləhət bilirsənsə, elə də et. Sənə qurban olum. Mənim nəzərimdən salma. Ələmdar qızın pıçıldamasını duyub fikirdən ayıldı. Başını ona tərəf çevirib: "Sən nə isə dedin?" deyə soruşdu. Ağ cührə dillənmədi. Ürəyinin döyüntüsü ən yüksək həddə çatmışdı. Bəona elə gəlirdi ki, ürəyi nə qədər sağlam olsa da, dözməyəcək bu döyüngcüyə. Ələmdar başını diqqətli. Sənə nə olub ay köhrə? Qız onun səsindəki sakitliyi təmkini hiss edib, başa düşdü ki, özü dinlənməsə, Ələmdar qabağa düşüb onun dəli istəyini həyata keçirməyəcək. Ürəyi isə az qala yerindən çıxıb qızın əvəzinə danışmaq istəyirdi. Elləri ilə üzünü tutub astadan pıçıldadı. Ələmdər nədi? Ələmdər nə isə duymuğa başlasa da özünü o yerə qoymadı. Yenə sakit və qətiyyətli idi səsi. Mən istəyirəm ki, dalını deyə bilməyib dayandı. Hə, nə istəyirsən? Mən istəyirəm ki, səninlə birlikdə ola. Bunu necə dediyini özdə bilmədi yazıq qız və əlləri ilə üzünü daha bərk qapadı. Ələmdər isə deyəsən ona əzaf verməkdən həzz alırdı. Yen demək istəyirsən evlənək? Hə, nə deyirəm, əgər istəyirsən evlənərik. Ələmdar açöhrənin od tutub yanan bədənini qucaqlamışdı və bir anlığına ona elə gəldik ki, qızın alovu indicə onu da alışdırıb yandıracaq. Amma o yanmamalı idi. Əksinə öz alovu ilə qızın alovunu söndürməli idi. Buna da hazır idi. Bu saat özünün ən yüksək dərəcədə güclü olduğunu məmnunluqla hiss edib Təbiətin bəxş etdiyi erkək xoşbəxtliyinin nə olduğunu duyurdu. Nə qədər vaxt keçdiyindən heç birinin xəbəri yox idi. Onlar indi sanki zamandan kənarda idilər və görüşdükləri andan keçə müddət dünyada qəbul edilmiş vaxt ölçüsü ilə ölçülə bilməzdi. Bu heç bir ölçüyə sığmayan bir zamandır məkanlarını da unutmuşdular onlar. Bu saat hələ də olduqlarını bilmirdilər və əslində heç bir yerdə də değildilər. Dillərini də unutmuşdular desən. Çünki heç nə danışmırdılar. Bir-birlərini Allahın bütün canlılara verdiyi ümumi bir dildə, məhəbbət dilində başa düşürdülər. Ancaq hər şeyin bir sonu olduğu kimi Çılğınlıq anları da nəhayət geriyə bitdi. Onlar öz məkanlarına qayıtdılar. Bildilər ki, Döüş İdman Klubunda Ələmdarın istirahət otağındakı bir nəfərlik çarpayıdadılar. Zaman onlar üçün də adi qaydada hərəkət etməyə başladı. Bildilər ki, saat 9-a az qalıb. Və görüşdükləri andan 3 saata yaxın vaxt keçib. Bildilər ki, danışmaq üçün türk dili kimi gözə dilləri var. Birinci olaraq Ələmdər dilləndi. Çox sağ ol, ay köhrə. Qız öz dilini unutmamışdı və utancaq halda öz şirin ləhcəsi ilə nə üçün deyə soruşdu. Ələmdar biraz düşünəndən sonra cavab verdi. Ona görəkli varsa. Var olduğuma görə Tanrıma minnətdarım. Onun qarşısında üzü üstə düşürəm. Səni yaratdığına görə, üstəlik mənə bəxş etdiyinə görə mən daha heç nə istəmirəm ondan. Afrida onun üzünə baxmağa utandığı üçün gözlərini tavana zilləmişdi. Əlini uzadıb Ələmdarın əlindən tutdu. "Gəl ayağa qalxmamış, elə burada bir-birimizə söz verək." Andıç. Şey. Andıç şey ki, ölənə kimi sadiq olacağıq bir-birimizə. Başqa cür ola da bilməz. Andıç qız Əl çəkmədi. "Andıç şey ki, məni heç vaxt aldatmayacaqsan." Ələmdar durdu. Andıç iç çəyidir ki, onun bütün həyatı başdan-başa yalan içində idi. Nə mənada deyirsən? Hər mənada. Andıç ki, məndən heç nəyi gizlətməyəcək. Ələmdar artıq bilirdi ki, A cührəyə hər bir şeyə etibar etmək olar. Odur ki, onu çox gözlətmək istəmədi. İşin sonrası barədə çox da baş sındırmayıb Andıçləm dedi və soruşdu. "Bəs sən, mən də Andıçram?" Açüre gözləri tavanda olduğu halda ürəkdən gələn bir səmiyyətlə dilləndi. "And içirəm ki, bundan sonra ancaq sənin üçün yaşayacağam. Bölmək lazım gələrsə, sənin üçün öləcəm." Ələmdar onu özünə tərəf çevirib bağrına bastı. Bir növ söhbəti dəyişmək üçün. "Səndən həm şey qızıl gülüyünə oxşayan bir ətir gəlir," dedi. "Hə." qız dilləndi. Bu ərəb ətridir. Müslüman mağazalarında kiçik qablarda satılır. Ancaq göfəri, yəni spirt filan vurulmur. Nəse xoşuma gəlib bu ətir. Həmişə bundan işlədirəm. Qiymət də elə bir şey deyil, çox ucuzdur. Sənin qiymətin heç nə ilə ölçülməz, ay köhrə, eləmdar dedi. Tanrım səni daha ürəklə, sevə-sevə yaradı belə bil. Ay köhrə bəxtəvərcəsinə gülümsədi. Görəsən Ələmdər haradan bildi bunu? Haradan bildi ki, Tanrısı da yuxularında eyni sözü deyir. Təzəcəcə xayala dalmışdı ki, Ələmdər, qalxmaq istəmirsən? deyə soruşdu. Hə, qalxaq. Ələmdər durub geyindi. Heç nə demədən otaqdan çıxıb qapını örtdü. Qapı örtülən kimi A çiührə də yorğanı kənara çəkib ayağa qalxdı. Sılpaq vəziyyətdə qaçaraq vanna otağına girdi. Tələsi yuyunub qurulandı və gecə qurumak üçün istilik bat batareyasının üstünə qoyduğu paltarlarını geyindi. Yalnız bundan sonra otağa qayıdıb oradan ələmdarın kabinetinə keçdi. Ələmdar kresluda oturub fikrə getmişdi. Axşam nəzərdə tutmuşdu ki, şəhər açılan kimi kapitan Yusibovu çağıırıb açıq kürənə ona təhvil verəcək və təbşirəcək ki, qızı xırdalandakı gizli evə aparsın. Amma indi fikrini dəyişmişdi. İstəyirdi ki, qızı öz yaşadığı mənzilə aparsın. Bu işlər bir yana çıxana kimi orada qonaq qala bilərdi ay köhrə. Bu tərəfdən Ayköhrəni öz anasından, bacısından ayır salmaq da yaxşı düşmürdü. İstəsəydi, onların üçünü də ayrı bir etibarlı evdə bir yerdə saxlaya bilərdi. Ancaq gərək onda Ayköhrəyə hər şeyi açıdı özünün onun tanıdığı kimi sadəcə ələmdar yox məxvi şöbənin mayoru ələmdar Məlikov olduğunu deyəydi. Buna heçə ixtiyarı yox idi. Baş açmırdı ki, bu işlərin axırı necə olacaq. İrlərlə doğumaca anasını aldatmışdı. Anası indi də bilmirdi onun əslində kim olduğunu. Ancaq A köhrə ilə evlənselər onu bu şəkildə uzun müddət aldada bilməyəcəkdi. Yox, belə olmazdı. Əgər bu qızla həyatını birləşdirəsi olsa, hər şeyi danışmalı idi ona. Danışacaqdı da. Ay köhrənin içəri girdiğini görüb ayağa qalxdı. Gəl səni evimizə aparım. Səhər yeməyini də orada yeyərik dedi. Evinizə Ay köhrə təəccübləndi. Ana nə deyər buna? Ana məni çoxdan tələsdirir ki, qız tap evlən. İndi deyəcəm ki, bu da qız tapmışam. Elə şey olar? Olar, niyə olmur? Hər şey insanın özündən asılıdır. Bu geyimdə gedəcəm, Acıkörə paltarını göstərdi. Yox, əlbəttə, Ələmdar gülsədi. Əvvəl gedib bir mağazadan sənin üçün üst üç baş alarıq. Acıkörə buna etiraz etmədi. Ələmdar artıq klubda olan orxana zəng vurub təfsirdi ki, nə foyedə, nə də həyətdə heç kəs görünməsin. Biraz sonra birlikdə aşağı enib, klubun qarşısında dayanmış maşına əyləşdilər. Eləmdar qıza arxa oturacaqda əyləşməyi tapşırdı. Maşını oradan bir baş sakit bir paltar mağazasına sürdü. Bu mağaza xalvet küçədə yerləşirdi. İçəri girib akkörə üçün tələm-tələsik, cins parçadan şalvar, yun kovda ayaqqabı, hətta dəyişək üçün at paltarları, dəsmal və başqa xırda xırş şeylər aldılar. Eva çatanda da maşını düz blokun qabsa ağzında saxladı ki, qızı görəyən olmasın. Pilləkənlə çıxan ay köyrə, deyəsən yaman sıxılırdı. Ələmdarın qolundan tutub, birdən amnan məni qəbul etmədi, deyə soruşdu. Ələmdər özü də bundan qorxurdu. Ancaq qıza ürəkdirək verməyə özünə borc bildi. Edəcək. İndi görəcəksən, səni çox bəyənəcək. Qapını açan Əminar var, oğluna deyəcəyi kəskin sözləri, söyüşləri unutdu. Ay çöhrəni başdan ayağa müştəri gözüylə süzüb sadəcə bu qız kimdir dedi. Ayana, qoy bir içəri keçək. Ələmdar anasına mehribanlıq göstərməyə çalışıb gülümsədi. Keçin görüm, Ərvat geri çəkildi. Qapı örtürək kimi həmin sual yenə təkrar olundu. Ələmdar söhbəti çox da uzatmaq istəmədi və ezbərlədiyi sözləri bir nəfəsə dedi. Demirdin evlər. Buyur, bu da gəlinin. Tanış ol, Ayköhrədir adı. Əmnarvat donub qalmışdı. Başa düşmədim. Bir dəfəlik gətirmisən? Yox, ailəsi rayona gedib bir-iki günlüyə qohumlarının toyu var. Ayköhrəni gətirdim ki, atanası qaydana kimi bizimlə qalsın. Yaxşı, yaxşı, tədiyəsi. Ayköhrə məzəmmətlə ələmdərə baxdı. Sonra tez də düşündü ki, dünyada doğurdan da yalansız öçüşmək olmurmuş. İndi nə desin, yazı gələndə durub hər şeyi danışsın anasına. Əminə arvadın göz-gözündən hiss olunurdu ki, Ayk üyrəni bəyənib. Ancaq elə də çaşqınlığı keçməmişdi. O yüzündə arxanı idi ki, Ələmdarla Rəihanənin arası düzələcək və evlənəcəklər. Amma birdən-birə başqa bir qız çıxmışdı ortaya. Nəhayət ki, dilləndi. Keç qızım, keç eşləş. Xoş gəlmisən. Ələmdarın üstündən elə bir dağ götürüldü. Reyhanə yəqin ki, dəstəy idi. Əminə Arvad otaqda Aykühre ilə üçbəz oturub onu sorğu-suhala tutmuşdu. Ata-anan kimdir? Nəcisidilər? Hansı rayonundan da əsliniz? Atam Ağdaşdandır. Kompüter proqramçısıdır. Anam Kırımdandır. Atam orada əskerlikdə olanda tanış olublar. Anam rusdur. Yoq, kirim türkü. Hə. Bacadan, qardaşdan nəyim var? Bir bacım var, texniki universitetdə oxuyur. Qəşəng qızsa, maşallah. Bəs bu ələmdə sən haradan tapıb? Ay, kührə biraz dürüxtü. Amma düzülü deməyi qərar aldı. Şəhərlər parkda idmanla məşğul olandan tanıyırıq bir-birimizi. Hə, sən də idmancısan? Xeyr, universitetin kimya fakültəsini bitirmişəm. Hələlik işləmirəm. Ana bir şəhər yeməyi yeməmişik. Ələmdar söhbətə ara vermək istədi. Heç anasınıdan gözləməzdi belə cam təşanlığı. "Azınırs, busa çəkirlək gətirərəm." deyib ayağa qalxaraq cəld mətbəxə getdi. Otaqdan çıxan kimi Ələmdar üzünə Aykührəyə tutdu. "Mənim bəzi işlərim var klubda. İndi getməliyəm. Darıxmayacaqsan ki?" "Yox, Aykührə," başını silklədi. "Amma anam gül üçün narahat." Narahat olma, hər şeyi yaxşı qurtaracaq. Əmini həvə səhər yeməyi üçün çay-körlək gətirdi. Ələmdər yeməyini tələsik yeyib mənzildən çıxdı. Acührədən ayrılmaq istəməsə də, serbest qalıp fikirləşməli bəzi şeylər var idi. Onu düşündürən və narahat edən məsələlərdən biri də bu idi ki, görəsən Acührə atasının əməli barədə işdən də nə hala düşəcəkdi? Bu xəbəri necə qarşılayacaqdı? Lekənlə inəndə xatırladı ki, dünəndən heç Tələtin vəziyyəti ilə maraqlanmayıb. Klubun sambo məşqçisi indi yəqin ki, Səyidin qalmış olduğu mənzildə boş-boşuna oturmaqdan bezmişdi. 34-cü fəsil. 2-ci gecə idi ki, Tələt bu mənzildə gecələyirdi. Gecə narahat yatdığı üçün yuxudan gecə ayrılmışdı. Sırağa gün köhnə məhəllədəki həmin evin divarında ələmdardan ayrılandan sonra əynində polis geyimi birbaşa bu mənzilə gəlmişdi. Heç nədən qorxusu olmasa da bir qədər həyecanlı idi onda. Şəhid onları aldadıb açıq-açaq tələyəyə sala bilərdi. Ancaq başına heç bir macəra gəlmədən taksiya minib Bakıxanov küçəsindəki bu mənzilə gəldi. Onu başında kepka olan həmin gənc qız izləyirdi. Qapını açar laçı içəri girdi. Bura iki otaqlı, orta təmirli, rahat mənzildir. Qapını içərədən bağlayıb işıqları yandırdı. Otaqdan otağa gəzib ev əşyalarına nəzər saldı. Paltar şkafında yəqin ki, Seyidə məxsus olan bir dəst paltar asılmışdı. Bundan başqa burada bir çanta da var idi. Çantada bir neçə dəyişik paltar. Seydin fotosu vurulmuş. Hikmet Həsənovun adına yazılmış Rusiya vətəndaşının pasportu, 30 min rus rublu və 200 manat pul var idi. Mətbəxdəki soyuducuda isə bir çörək, xama və 1-2 yumurta qalmışdı. Polis formasını soyunub Seydin paltarını geyindi. Yumurtaları bişirib axşam yeməyini yedi. Ondan sonra isə nəyisə gözləyə-gözləyə gecə yarısına kimi Gah sərfəydə uzanmış, gah da qalxıb otaqlarda gəzişmişdi. Günən isə axşam saat 6-ya kimi onu narahat edən olmamışdı. Stolun üstündəki şəhər telefonu da susurdu. Mobil telefonuna bir dəfə həyat yoldaşı, bacısı, bir də ələmdar zəng vurmuşdu. Təxminən saat 6-da qapını zəngi çalındı. Və Tələt qalxıb gördü ki, gələn başında kepka olan həmin qızdır. Qapını açdı. Qız əlindəki torbanı dinməz, söyləməz ona verib getdi. Torbada bir mobil telefon, bir də notebook var idi. Tələt bu barədə zəng vurub Ələmdara bildirdi. Ələmdar da dedi ki, həmin əşyaları saxlasın, lazım olacaq. Yeməyin hamısını yeyib qurtarmışdı. Bu saat yaman acıdır. Ancaq mənzildən çıxmamaq qəmrə aldıqı üçün lazım gəlsə aclığa da düzməyə hazır idi. Tələt böyük idman klubunda sambu qrupuna məşqçiliyə getməyə başlayandan ələmdarın bir çox tapşırıqlarını yerinə yetirmişdi. O bu igid, cəsarətli və mərd oğlanı özünün doğma qardaşı hesab edir. Bəzi işləri şübhə doğursa da heç bir sorğu-suala tutmadan bütün əmirlərinə tabe olurdu. Keçən ilin avqust ayında isə elə bir hadisə baş verdi ki, Tələt Ələmdarın gizli olaraq dövlət üçün çalıştığını qəti anladı və özü də bu yolun yolçusuna çevrildi. Avqust ayının 10-da bazar günü öz maşınında bacı ilə gedəndə sakit bəxəlbət küçələrindən birində qarşısını kəsdilər. Maşında tək idi. Tanımadığı adamlar maşınına doluşub onu silahla hədələdilər. Qollarını və gözlərini bağlayıb arxaya keçirdilər. Sonra maşın yola düşdü və onu naməlum bir yerə apardılar. Kiçik bir otaqda gözlərini açanda 35 yaşlarında, gözünə qara eynək taxmış bir kişinin qarşısında oturduğunu gördü. Stolun arxasında əyləşmiş həmin kişinin yan tərəfində əynində qara paltar, başında qara maska olan uca boy bir adam dayanmışdı. Stolun arxasında oturmuş eynəhli kişi Tələti sınayıcı baxışlarla bir xeyli süzüb. Yaşamaq istəyirsən? diye soruşdu. Siz kimsiniz? Məni niyə tutmusunuz? Tələt onun sualına səhvalla cavab verdi. Sən hələ də görməyə yaşamaq istəyirsən ya yox? Sən mənə həyat verəcəksən, Allahsan nəsən? Buradan sağ çıxmağın məndən asılıdır, kişi dedi. Bir də sənin özünü necə aparmağında. Tələt üç iplə möhkəm bağlanmış əllərini qıçının üstünə qoymuşdu. Hirsindən tişi bağırsağını kəsirdi. "Məndən nə istəyirsiniz?" dedi. "Sözünüzün cannı deyil. Sən ələmdarı öldürməlisən." Eyinəklə adam soyuq qanlıqla dilləndi. "Kimi dedi?" Tələt sanki qulaqlarına inanmadı. "Klubunuzun sahibi Ələmdar Məlikov." Telə təvəccə qollarını sinəsində çarpazlayıb dayanmış qorxunç görkəmli maskalı adama sonra isə eynəkli kişiyə baxdı. "Niyə? Çünki mən belə istəyirəm." Arvadınla yatıb, "Sən bu məşqçisi kinayə ilə ağzını eydi. Kəss səsinə əzlap. Ki əlini hərlə stolə vurdu. Səni bu saat burada öldürüb meydini dənizə atdıraram. Belə lotsansansa, ələmdəri özün niyə öldürmürsən?" Sənin öldürməyin məsləhətdir. Anladın? Bunun üçün sənə 50 min dollar təklif edirik. Tələtə belə söz deməyə olardı? Əlbəttə yox. İrəli atılıb bağlı əlləri ilə eynəkli kişinin yaxasından yapışdı və elə həmin anda da kəllə ilə onun sifətinə zərbə endirdi. Kişinin burunundan qan açıldı. İkinci zərbəni vurmağa macal tapmamış maskalı adam özünü yetirib onun çiyinindən yapışdı və kənara elə güvvətli zərbə ilə itələdi ki, Tələt döşəməyə sərildi. Bu zaman bir neçə maskalı adam otağa girib onun gözlərini bağladılar və oradan çıxarıb sirzdəmiyə apardılar. Bir neçə saat sülmət qaranlıqda oturdu. Sonra qapı açıldı və kimsə içəri girib tapançanı onun başına dirədi. Ona can sayacam. Mənimlə razılaşmasan, tepəni dağıdacam. Bu həmin eynekli kişinin səsi idi. Saymağa başladı. 1, 2. Tələt özünü o qədər təkkir olmuş hiss edirdi ki, imkanı olsaydı həmin adamı bu saat dişi, dırnağı ilə parça-parça edərdi. Vur dedi və dalınca da həmin adamın anasını, bacısını, arvadını bir-birinə qatıp, bir-birinə ən kəskin süüyüşləri yağdırmağa başladı. Şirəs həbrlə sayırdı. 3 4 5 6 7 8. Tələt cığırdı. Say da, köpek oğlum. Məktəbdə saymağı öyrətməyiblər sənə. 9 10. Tələt çalışdı ki, heç nə düşünməsə. Dayanıb güllərin açılmağını gözlərdi. Amma güllə açılmadı. Əvəzində onu təhqiq edən adamın səsi gəldi. Yaxşı. Deməli mənimlə razılaşmırsan. 200 min verəcək. Səni ömrün boyu təmin edəcək. Ancaq ələmdarı vurub sonda da bizim adamımız olmalısan. Razısan? Tələtirsindən güldü. Ələ öldürə bilirsən, öldür. Öldürə bilmirsən, cəhənnəm ol. Biraz da çək-çevir etəndən sonra iynəklə otaqdan çıxdı. İki nəfər otağa girib onu gözü bağlı halda otaqdan çıxartdılar. Biraz aparıb yenə maşına mindirdilər. Maşını bir xeyilə sürüb xəlvət bir yerdə saxlayaraq qollarını astılar. Tələk gözlərinə bağlanmış destmalı çıxarıb özünü öz qara Mercedesində gördü. Yanında heç kəs yox idi. Şükanın arxasına keçib Ələmdara zəng vurdu. Təcili olaraq onunla görüşmək istədiyini dedi. Ələmdar bildirdi ki, başqa yerdədir və bir azdan kluba gələcək. Görüşən kimi hər şey iş çəfinə danışdı ələmdər bir qədər fikrə gedib. Onlar səni sınayırdılar dedi. Kimlər? Tələt hirətləndi. Bu dövlətin mənəfəəti üçün işləyən gizli idarədir. Sən bundan sonra onların ştatdan kənar əməkdaşı sayılırsan. Oraya gedib gələcəm? Yox, sən yalnız mənim əmrlərimi yerinə yetirəcəksən və bu işin barədə heç kimə, o cümlədən anana, arvadına, dostlarına belə deməyəcəksən. Tələt onun Gözlərinin içinə baxdı. Sən mənim sədaqətimə inanmırdın? Əlbəttə inanırdım, eləmdar dedi. Sənin sınağa çəkilməyini onlar istədilər. Mən buna qəti etiraz etdim. Razılaşmadılar mənimlə. Tələt daha heç bir sual vermədi. Bu xasiyyətində də yox idi. Artıq danışmağı sevmirdi. Amma ona ən qəribə gələn bu oldu ki, sadiq dostları boks qrupunun məşqçisi Klubda ikinci şəxs hesab olunan İlqar bu hadisədən təxminən 2 həftə sonra öldürüldü. Meydini dənizin kənarından tapmışdılar. Tələt bundan heç nə anlaya bilmədi. Hadisə baş verən vaxt ələmdar demək olar ki, bütün günü klubda olmuşdu. Müstəntiqə elə bu cürdə dedilər. İstintaq uzandı, amma İlqarın qatilləri tapılmadı. Mətbəxə keçib stolun üstünə şqafa göz gəzirdi. Yeməyə heç nə qalmadığını bilsə də, soyuducunun qapısına açıb baxdı. Və elə bu zaman mənzilin zəngi çalındı. Nə qədər qorxmaz, cəsarətli olsa da, həyəcanlanmağa başladı. Ona təqdir edilmiş bu iş əslində qeyri-müəyyən bir iş idi. Kimsə gələndə qapını açıp özünü göstərə bilməzdi. Bəs onda görəsən, onun bu mənzildə qalmasının nə mənası var idi? Ayaklarının ucunda qapiyə yaxınlaşıb gözlükdən baxdı. Qapının ağzında 15-16 yaşlarında qaraşın bir oğlan uşağı dayanmışdı. Əynində köhnə, sıçırdır paltarı var idi. Əlində kiçik bir torba tutmuşdu. Tələsik bir addım geri çəkilib qapını açıp açmamaq barədə fikirləşdi. Ələmdar ona demişdi ki, uşaq gələrsə qapını aça bilər. Görəsən bu uşaq Şəidi tanıyırdı mı? Yəqin ki, tanımazdı. Əgər tanıyırsa, Tələt Səidə qətiyən oxşamırdı. Səidin saçlarının çoxu ağarmışdı. Tələtinki isə hamısı qara idi. Amma oxşar əlamətlər də vardı. Məsələn, heç biri bığ saxlamırdı. Tələt anadan gəlmək qara yanızdı. Səid də çöldə, bayırda çox işlədiyi üçün qaralmışdı. Əynindəki də elə Səidin paltarı idi. Cəld vanna otağına qaçıb üzünə su vurdu. Yüre hamam destbalnı başına salıb bir əli ilə guya başını qurulayaraq, o biri əli ilə qapını astı. Çalışdı ki bu zaman üzü yaxşı görünməsin. Oğlan əlindəki torbanı ona uzadıb dilləndi. Dayı, bunları bir xala göndərdi. Gedi ki o əmanətləri qaytarsın. Tələt torbanı ondan aldı. Bir dəqiqə gözlə deyib qapını ürtdü. Torbadakı ərzaq idi. Başqa bir şey diqqəti cəlb etmirdi. Tələt fikirləşməyə başladı. Əmanətlər deyəndə nəyə nəzər də tuturlar bunlar? Silah, polis paltarı ola bilərmi? Düzdür, Ələmdar onun ağlını, düşünmə qabiliyyətini həmişə qiymətləndirmişdi. Onu bu barədə İlqardan, Orxandan üstün tutmuşdu. Amma Tələt belə işlərdə hələ təcrübesiz idi. Vaxt itirmədən cep telefonunu çıxarıb Ələmdara zəng vurdu. Oğlanın dediklərinin şeifinə olduğu kimi çatdırdı və nə edəcəyini soruşdu. Ələmdar heç fikirləşmədən dərhal göstərişini verdi. Polis formasını, silahı, sənə verilən notbukla telefonus səliqə ilə torbaya yığaraq oğlana verdi. "Çox yubanma." Tələt güyürüb paltar şkafına astı. Oradan iri bir torba tapıb dilən şeyləri onun içinə yığdı. Bu zaman tapançı ilə səs buğanı qəzet parçasına büküb paltarın arasında gizlətdi. Uğlan qapının ağzında dayanıb gözlərdi. Aparıb torbanı ona verən kimi sağ ol deyib pilləkənlə qaçaqaça -qaça düşməyə başladı. Hər şeyin yaxşı qurtardığını düşünən Tələt dərindən nəfəs alıb otağa qayıtdı. Uğlanın gətirdiyi torbanı açıb içindəkiləri şüfrəyə boşatdı. Burada yarım kiloqrama qədər qalpaça, bir çörək, iki qab xama var idi. Kalpasa ağ kağza bükülmüşdü. Onu açanda ağ kağızdakı yazı dərhal diqqətini cəlb etdi. Martın 5-ində günorta saat 2-də şərtləşdiyimiz həmin yerdə ol. Mənim üçün 3 üç dənə gəranfil alarsan. Geciksən, məni bir dəy görməyəcəksən. Rusare Məktubu bir neçə dəfə oxudu. Lap yəqin ki, Bakıdakı gizli Erməni təşkilatı Seyidə görüşə çağırırdı. Rusarədə yəqin qondarma bir ad idi. Yaxşı, bəs görüşün yerini niyə yazmamışdılar? Bu görüş hara da olmalı idi. Telefonunu çıxarıb məktubu nöqtə vergülünə qədər dəqiq köçürdü və onu yazılı mesaj şəklində Ələmdara göndərdi. Bir dəqiqə sonra Tələt artıq inanırdı ki, onun göndərdiyi mesaj Ələmdarın və deməli həm də özünün xidmət etdiyi gizli dövlət idarəsinin rəhbərinə çatdırılacaq. Bunu düşünəndən sonra xammayla çörəyi qabağına çəkib iştahla yeməyə girişdi. 35-ci fəsil. Günorta idi. Polkovnik Baratov, Mayor Tsabatov və Kapitan Ushivov kabinetdə oturmuşdular. Hər üçünün qanı bək qaralmışdı. Polkovnikin isə üz gözündən sanki zəhrimar tökülürdü. Zavadovla Yusifov gözlərini monitora zəlləmişdilər. Baratov bir əlini çənəsinə dayaq verib stolun üstündəki ağ vərəqdə kompüter vasitəsilə çap edilmiş yazıya baxırdı. Bu yazını bayaqdan bəlkə 100 dəfə oxumuşdu. Martın 5-də günorta saat 2-də şərtləşdiyimiz həmin yerdə ol. Mənim üçün üç də nə qərənfil alarsan, geciksən məni bir də görməyəcəksən. Bu sarə Bu məktubu 3 saat bundan əvvəl Leopard ona mesajla göndərmişdi. Mesacı alan kimi Seyid yenidən sorğu-suala tutmağa başlamışdılar. Bu dəfə ondan konkret olaraq məktubda nəzərdə tutulan görüşün harada olacağını soruşurdular. Əgər Seyid görüş yerini onlara bildirsəydi, uzaqbaşı həmin vaxt başqa bir adamı qırımlayıb onun əvəzinə görüşə göndərmək olardı. Əlbəttə, əgər Səid görüşə getmək istəməsəydi. Ancaq Səid görüş yerini bildirməkdən qəti şəkildə imtina edirdi. Zoraçlığın da daha heç bir əhəmiyyəti qalmamışdı. Mədəsi və ciyəri kimi ürəyi də xəstə olan Səid dözümünün son həddində. Anam onların əlindədir. Anam, anam deyib özündən getirdi. Onu belə hallarda özünə gətirmək getdikcə çətinləşirdi. Mesajın alınmasından 1 saat sonra isə kapitan Yusifov Baratov və xoşa gəlməz məlumat vermişdi. Polkobnikin çox dilxur vəziyyətdə olmasının bir səbəbi də bu idi. Bakıxanov küçəsindəki evi nəzarətdə saxlayan əməkdaşlar bloka əlində kiçik torba tutmuş qəryanız bir oğlanın girdiyini görüb ondan şübhələniblərmiş. Onlar bu barədə dərhal kapitan Yusifova məlumat veriblər. Yusifov oğlanın blokdan çıxandan sonra güdülməsi barədə əmr verib. Əməkdaşlardan biri blokdan bu dəfə iri bir torba ilə çıxan oğlanın dalınca düşüb. Oğlan avtobusa minərək bir də Respublika Klinika xəstəxanasının qarşısında yerə yəninib. Xəstəxananın həyətinə girərək qarşısındakı birinci binaya daxil oldu. Bu zaman oğlanı izləyən əməkdaş onu şüpələndirməmək üçün addımlarını bir az yavaşladı. Korpusa girəndən sonra oğlanı görməyib. 20 dəqiqəyə qədər ora bura vur-nuxandan sonra başa düşüb ki, oğlan binaya daxil olan kimi dərhal arxa qapıdan çıxıbmış. Beləliklə oğlanı itirmişdilər. Ondan sonra Seyidə dönə-dönə danışdırıb görüş yeri barəsində soruşmuşdularsa da bu adamdan heç bir söz qopara bilməmişdilər. Əsəbləşib sanki cin atına minmiş Baratov Hirsini Leopard'ın üstünə tökmək üçün bir az əvvəl onu yanına çağırmışdı. Belə xəfirdi ki, gizli təşkilat onun şöbəsi ilə oyun oynayırdı. Baratov bir şeyi anlamırdı ki, həmin gizli təşkilat bu ehtiyat tədbirlərini niyə görür? Onlar hələ də Səyidən şübhələnirdilər, yoxsa ehtiyatlı davranmaq sadəcə olaraq iş prinsipləridir? İndi də Mayor Çavado Səidə yola gətirmək üçün başqa bir vasitəyə əl atmışdı. O Fəxriyyə xanımı təhlikədən dindirərək Səidin tələbəlik vaxtı hansı musiqiləri daha çox sevdiyini öyrənibmiş. Fəxriyyə xanım deyibmiş ki, Səid o vaxtlar Simay Şəms, Heyratı muğamlarına, Ayrılıq, Dünya mənim mahnılarını dinləməyi xoşlayırdı. Amma ən çox sevdiyi bir kərkü mahnısıymış. Bu mahnını dinləyəndə kövrəlimiş həmişə. Evlərinin dalı qaya, qayadan baxırlar aya. Mənim yarım ağca maya. Cavadov indi bu saat kompüterin arxasında oturub səsliyi musiqiləri növbə ilə Seyidin oturduğu kameraya göndərirdi. Sonra isə Yusifovla birlikdə onun keçirdiyi hiss heyecanını izləyirdilər. Mayor artıq bir neçə musiqi parçasını səsləndirmişdi. Seçdin necə sakit dayanıp bunları dinlədiyini monitorda aydın görürdülər. Mən inanmıram, bundan bir şey çıxacaq. Cavadov polkovnik əsəbi halda dilləndi. O insanlığını çoxdan itirib. Cavadov başını asta hərəkətlə buladı. Besniyə anasını bu qədər sevir? Elə heyvan balalarda analarını sevirlər. Mayor daha etiraz etmədi və axıra saxladığı musiqini kameraya göndərdi. Kərkük xalq mahnısını. Səid birdən-birə yerində dikəldi. Diyəsən nəisə xatırlamışdı. Gözləri böyümüşdü elə bil. Dudaqları əsirdi. Hər üst sabit diqqətlərini toplayıb onun üzündə gedən dəyişiklikləri izləməyə başladılar. Müğənninin ürək parçalayan, qəmli bir səslə oxuyurdu evlərinin dalı boyunca yonca yonca qalxıb dam boyunca Fəhriyə xanımın deməyinə görə Səidgilin Xocaldakı evinin dalında da çoxlu yonca bitirmiş. Bunu Səid özü deyibmiş o vaxt sevdiyi qıza. Səid sakit-sakit ağlayırdı. Gözlərindən süzülüb yanaqları ilə dirlənən göz yaşları monitorda aydın şəkildə görünürdü. Bu Cavadovun da rəisin də ürəyində Məyyən qədər ümid oyatdı. Birişi günün orta saat 2-də Səidlə gizli təşkilat üzvlərindən birinin görüşü olmalı idi və o vaxta qədər Səid yola gəlib onlara kömək etməyə razılaşmasaydı, bu çox pis nəticələr verə bilərdi. Musiqi qurtaran kimi Cavadov ayağa qalxıb kameraya getdi. İçəri girib Səidlə üzbəüz oturdu. Onun dalgın və kədərli üzünə bir qədər göz gəzdirib sözə başladı. Səid, sən gəl bizi incitmə. Birisi gün görüşünüz harada olmalıdır. Onu bizə de. Görüşə getməyə və bizim səni izləməyimizə razı ol. Yox əgər bunu istəmirsənsə, heç olmasa görüşün olacağı yeridir. Sən türksən. Sənin ürəyində insanlıq hisslərin, millət duyğuların hələ ölməyib. Bax Kərkük xalq mahnısından necə ağlayırsan. Mən də çox sevirəm bu mahnını. Biz eyni qandan, eyni millətdənik. Sən bizim qədər düşmənlərimizin xeyrinə çalışırsan. Bu qrup Bakıda neçə-neçə terror həyata keçirəcək. Təsəvvür elə ki, bir metro stansiyasında ya bir məktəbdə əhalinin gül olduğu başqa bir yerdə partlayış törətsələr, neçə qadın, uşaq qanına suvanacaq dövlətimizə, millətimizə nə qədər ziyan vurulacaq. Sən axı niyə istəmirsən onların tutulmağını? Səid üzündəki göz yaşlarını əliylə quruladı. Xocaldakı evimiz yadıma düşdü, ona görə ağladım. Yaxşı. İndi sən bizə görüşün harada olacağını deyəcəksən, ya yox? Yox. Səid başını sinəsinə endirdi. Deməyəcəm. Niyə axı? səbəbini özünüz bilirsiniz. Baratovla kapitan Yusifov monitorda Seydin dindirilməsini izləyirdilər. Polkovnikin telefonuna mesaj gəldi. O mesajı oxuyub Yusifova baxdı. Çıx onu qarşıla. Kapitan cəld ayağa qalxıb otaqdan çıxdı. 1-2 dəqiqə sonra isə üzündə maska olan ələmdarla geri qayıtdı. Ələmdar maskanı başından sıyıb çıxararaq polkovnikə salam verdi. Paratov onun salamını bir qədər soyuq şəkildə aldı və əyləşməyə sətul göstərdi. Əyləşli apardı. A çöhrədi nədir o qızın adı? Ona olan məhəbbətinin ucubatından bizi elə belaya salmısan ki, hələ də bundan qurtara bilmirik. Eləmdar heç nə demədən əyləşib üzünü monitora tutdu. İndi orada Seyid danışırdı. 100 dəfə, 1000 dəfə demişəm, yenə deyirəm. Mən sizə kömək etsəm, bunu o saat Ermənistanda biləcəklər. Onda anamın başına gələcək dəhşətləri bircə saniyə düşəndə az qalıram dəli ola. Mən bunu eləyə bilmərəm, eləyə bilmərəm. Gedin özünüz nə bacarırsız iləyin. Amma əl çəkin məndən. Mən heç nə deməyəcəm. Allah hamınızın belanızı versin. Sizin də onların da. Anam onsuz da bu saat əsirlikdədir. Cəhənnəm əzabındadır. Yüzlərlə belə qadınlarımız qalıb indorada. Ancaq mən razı ola bilmərəm ki, anamı diri-diri yandırsınlar, dərisini soyub duz bassınlar, kürəyində samovar qaynatsınlar. İstəmirəm, istəmirəm. Rədd dolun başımdan. Bir də məndən heç nə soruşmayın. Cavadov susmuşdu. Bu zaman Baratov yerindən qalxıb hiss ilə gəzişməyə başladı. Bax görürsənmi, Məlikov, bu da sənin Yersiz ürəyi yumşaqlığının nəticəsi. Sən düzü bu ailənin öldürülməsini gözləyə bilsəydin, biz bu terrorçu təşkilatı rahatlıqla ifşa edəcəkdik. İndi onlar Şəmsdanın ailəsi kimi neçə-neçə günahsız ailəni məhv eləyəndə buna sən cavab verəcəksən. Ələmdar dodaqlarını gəmirib üzünü yana çevirdi. Mən ürəyi yumşaq deyiləm, cənab polkovnik. Bunu özünüz də bilərsiniz. Bəs onda niyə pozulun əmri? O qıza görə Kobra əməliyyatında Məltəm xanımla münasibətinizi başa düşüb sənə güzəştə getdik. Bəs bu Ayköhrə xanım haradan çıxdı? Ələmdar birdən kəskin hərəkətlə ayağa qalxdı, maskanı başına keçirib otaqdan çıxdı. "Ayən, hara gedirsən?" deyən polkovniki heç eşitmədi də. Dəhlizlə gedib Səyidin olduğu kameraya girdi. Mayor Chavatov da səhetdəkir ehtiyarı olaraq diksinib ayağa qalxdılar. Qara maskadan yalnız qəzəbli gözləri və sərt dodaqları görünən leopart Seydin yaxasından yapışıb onun sifətinə güvvətli yumruq zərbəsi endirdi. Seydin kürəyi divara dəydi və o yerə çöktü. Chavatov özünü itirdi. Sən nə edirsən, leopartdısdsa da, ələmdar onu eşitmək istəmədi. Seydi yenidən qaldırıb Bizi dolamısan, əzlaf dedi və ikinci zərbəni endirdi. İki qat qatlanıb döşəmədə qıvrılan Seydə ilə gəldi ki, qarnına dəyən bu zərbədən sağ çıxmayacaq. Əlləri ilə özünü qorumağa çalışaraq: "Vurma, vurma" dedi. Ələmdar onu sol əli ilə ayağa qaldırıb qarşısında saxladı. Sağ əlinin pəncəsini geniş açaraq havaya qaldırdı. Bu zərbənin artıq ölüm zərbəsi olacağını dərhal anlayan Cavadov qışqırıb əli ilə onu saxlamağa çalışsa da bu bir nəticə vermədi. Bu zaman ələmdarın pəncəsinə qorxu ilə baxan Seyid birdən boğula-boğula dilləndi. Sənin anan olsaydı ora da niylərdin. Bu sözlərdən ələmdarın yuxarı qalmış əli birdən birə boşaldı. Bir neçanı heç nə demədən Səidin dəhşət ifadə edən bərəlmiş gözlərinə baxıb onu sol əli ilə itələdi. Səid büdərəyib stulə çöktü. Elamdar isə qapını hiçlə açıb otaqdan çıxdı. Dəhliz boyu gedib həyətə düşdü. Küçə qapısında dayanmış silahlı əsgəri əlinin kəskin hərəkəti ilə yolundan itələyib məxvi şöbənin həyətini tərk etdi. Şəkidə nə yaxşı ki heç kəş yox idi. Maskanı başından çıxarıb səki ilə addımlamağa başladı. Maşınını bir qədər qabaqda saxlamışdı. 36-cı fəsil. Ələmdər evə qayıdanda axşam saat 8-i ötmüşdü. Məxvi şöbədən çıxdıqdan sonra bir qədər məqsətsiz halda maşınla şəhərdə gəzmiş, sonra isə idman klubuna getmişdi. Tələt olmadığı üçün burada işlərə Orxan nəzarət edirdi. Kabinetindəki divanda uzanıp bir xeyli düşünmüş, sonra qalxıb evə gəlmişdi. Ayköhrə burada olmasaydı, yəqin ki bu gecə mənzinə qayıtmayacaqdı. Hiss edirdi ki, az vaxtdan içində qıza yaman öyrəşib. Qapını Əminə arvadasıdır. Ehvalının yaxşı olmağından ələmdar o saat başa düşdü ki, anası Ayköhrəni bəyənib. Oğlunu içəri oturdu. Gəl görüm xara da qalmsan dedi. Klubda idi. Eləmdar bunu deyib otağa girdi. Divanda əyləşmiş Akührə onu görən kimi ayağa qalxdı. Eləmdar hiss elədi ki, qız ondan utanır. Üzünə düz eməllə baxa bilmir. Necəsən deyə soruşdu. Yaxşıyam. Akührə içəri girən Əminə arvada baxıb gülümsədi. Əminə xala ilə doyunca söhbət eləmişik. Nədən Öt cavanlığından, sənin uşaqlığından danışıb. Mən dəyə qulaq asmışam. Uşaq vaxtı məni hər gün döydüyünü də danışıb. Hə, A çihöyrə güldü. Döyməli uşağı döyərlər də. Atsan, Əminə arvad söyə qarışdı. "Yox, birazdan yeyərik, ələmdar" dedi. A çihöyrə qızım bu gün o qədər köməy eləyib ki, mənə. Yazıqla pəldən düşüb, evi yığışdırıb, körək bişirməyə kömək eləyib. A köhrə utanıb başını aşağı dikdi. Yaxşı bəs Reyhana xanı ələmdar soruşdu. Yatır? Anası biraz tutuldu. Dəstdən gələndə dedi ki, xirayədə qalan bir qrup yoldaşının yanında yer boşalıb. Onunla qalmaq istəyir. Niyə? Nə bilim. Çox dedim ki, burada qal, razılaşmadı. Dedi ki, yoldaşı ilə qalsa dəstlərini də birlikdə hazırlayarlar. Bir-birlərinə kömək edərlər. Ələmdar hər şeyi başa düşdü. Başa düşdü ki, Reyhanə onunla etdiyi söhbətə görə evdən gedib. Bir də ki, ay çöhrayə görə. Başa düşüb ki, daha bu evin gəlini ola bilməyəcək. Ay çöhrayə baxdı. Qız nəyə görəsə sub gözlərini stolun üstündəki boş güldana zilləmişdi. Anası çay gətirdi. Şifrayə qara qat mürəbbəsi qoydu. Ələmdar gizlincə anasına göz yetirdi. Qadın necədə qocalmışdı. Şəhidin ona dediyi sözlər yadına düşdü. Sənin anan olsaydı orada nə edərdin? Əslində bu sözlər məxfi şöbədən çıxanda bir anda olsa beynini tərk etməmişdi. Sənin anan olsaydı orada nə edərdin? Çalışdı ki, öz anasını təsəvvür eləsin ermənlərin əsirliyində. Ağlına gələni tez də başından qovdu. Orada əsirlərin necə ağlasız işkəncələrə məruz qaldığını yaxşı bilirdi. 1993-cü ildə özü də olmuş təsirlilikdi. Cəmi bir neçə saatlıq. Sonra nəzarətçiləri öldürüb qaçmışdı. Amma həmin bir neçə saat bəs edirdi ki, əsirləyin nə demək olduğunu ömrünün axırına qədər unutmasın. Yenə anasını, Seydin anasını yerində təsəvvür etməyə çalışdı. Hiss etdi ki, təkcə bu təsəvvürün özündən əsəbləşir. Onu maraqlandıran bir suala anasının özündən cavab almağa çalışdı. Ana: "Nədi qadan alıb?" Anası onu çox nadir hallarda belə şirin dindirmişdi. İndi də yəqin ki, aykörəyə görə idi bu mehribanlıq. Eləmdar yenə yalan quraşdırmağa məcbur oldu. Bayaq klubda oturanda televizorda bir filmə baxdım. Demək, oğul ilə anası düşmənə əsir düşür. Düşmən ananı gürov saxlayıb oğlu öz vətəninə təxribata göndərir. Nənə yaman təsir elədi bu film. Dey görüm onların yerində biz olsak, sən razı olarsan ki mən düşmənin tapşırığını yerinə yetirəm? Əminə Arvat Açühreya bir anlıq nəzər salıb yenə üzünü oğluna tutdu. Ey köpəy oğlu, bizim nəslimizdə sadqın olub bəyə? Yox da ələmdar söz axtardı. Mən pişmənin tapşırığını yerinə yetirməsəm, səni işgəncə ilə öldürərlər axı. Anası qarşındakı boş stəkanın əlbəki də hərläyib bir az fikrə getdi. Sonra birdən-birə başını qaldırdı. Sən bu vaxta qədər hər cür əzlaflıq eləmisən. Məktəbdən davakarlığına görə qovublar. Əskerlikdə olanda tuturdular. Güzlə qurtardım. Sonra adam bıçaqlayıb türməyə düşmüsən. Daha nə biləyim, nələr eləmsən. Hamsını sonradan da olsa bağışlamışam. Ancaq öz torpağını, elini, obanı satsan, südümü sənə halal eləmirəm. İmkanım olsa öz əlimlə boğaram səni. Pesə səni eləmdar el çəkmədi. Əşi qurtar görək, qələt eləmə. Anası acıqlandı. Çayını iç. Mənim bir ayağım burdadır, bir ayağım gördü. Onsuz da dünyanı tutub durmayacam. Öləcəm, aparıb basdıracaqsan. 40 gündən sonra da unudub öz keyfində olacaqsan. Ancaq satqınlıq eləsən, elinə o bana xain çıxsan, ölənəcən özünü, öləndən sonra da nəslini rüsvay eləyəcəksən. Başa düşdün? Sənin atanın düzdür, həmişə dalınca süyümüşəm, qarğış eləmişəm. Sənin üzünü bir dəfə də görmədi. Ömrü türmələrdə keçdi. Amma o da kişi adam olub, millətinin torpağının təəssübünü çəkən olub. Üzünü bu dəfə Açhöyrəyə tutdu. O vaxt 20 yanvarda Bakıda qırğın olanda bunun atası türmədə idi. İşdən kimi infarkt vurmuşdu kişinin. İlə bir az sonra da həmin infarktdan keçindi. Siz ələmdarın belə danışmağına baxmayın. Aykührə sıxla-sıxla sözə qarışdı. O da heç vaxt vətənnə xəyanət edəmez. Əşi boş-boş danışır deyə Əminə Arva dəlini yellədi. Ölmüş də Əminə, Erməni dəğasına əsir düşə. Ələmdar ayağa qalxıb palkona çıxdı. Birdən birə İlqarı xatırlamışdı. Düş İdman Klubu fəaliyyətə başlayanda İlqər onun saqqolu olmuşdu. Boks qrupuna Məşgichli yedam, bu dolubədənli, qara bığları bir qədər ətli sifətinə yaraşıq verən oğlan onun ən çox inandığı birinci adamı idi. Ondan sonra Tələt gəlirdi, daha sonra Orxan. Hətta şəkər xəstəsi olan anasını çox vaxt cəhalə həkimin yanına onunla göndərirdi. Məxfi şöbə onu gizli tapşırıqla hərəsə yollayanda anasını da, klubu da ona təhsilirdi. Şervenen Bakı daxilində verilən tapşırıqların yerinə yetirilməsində bu üç dostu ona kömək edirdilər. Əlbəttə, onun dövlət əhəmiyyətli məxfi agent olduğunu bilmədən. Keçən ilin avqustunda polkovnik Baratov dedi ki, "Əgər sən bu adamlardan istifadə edirsənsə, biz onları dərindən yoxlayıb ştatdan kənar əməkdaşımız kimi işə qəbul edə bilərik." LM-lər də ona cavab verdi ki, onların hər üçünü əməkdaşlığa cəlb etmək olar. Sınağına heç bir ehtiyac yoxdur. Çünki onlar neçə illərin dostluq sınağından çıxıblar. Baratov bu fikirlə qətiyyən razılaşmadı və bildirdi ki, onlar həqiqmən ciddi sınaqdan keçməlidir. Sonra polkovnik Kaptan Yusibovu çağıırıb bu işi ona təbşirdi. Birinci tələbtdən başladılar. Yusifovun adamları onu gizlincə ələ keçirib, gözü bağlı halda şöbəyə gətirdilər. Kiçik bir otaqda onu kapitan Yusifov özü danışdırdı. Əlemdar isə paltarını dəyişib, başına maska keçirərək kapitanın yanında dayandı. Tələt də ondan bir həftə sonra uğurlanıb danışdırılan Orxan da sınaqdan yaxşı çıxdılar. Hətta ona öz dostunu öldürməyi təklif edən Yusifova Ələmdarın gözü qarşısında başı ilə zərbə də endirdi. Baratov bu adamların hər üçünün keçmişi haqqında dəqiq məlumat toplatdırmış. Bu məlumatları Ələmdarın nəzərinə çatdıranda dedi ki, Tələtlə Orxanın keçmişinə sözü yoxdur, amma İlqarın nəsil şəcərəsində bəzi şübhəli məqamlar var. Ələmdar buna İtiraz edəndə polkovnik bildirdi ki, o özü də bu məqamlara ciddi əhəmiyyət vermir. Amma İlqar ciddi sınaqdan keçməsə, onu əməkdaşlığa yaxın belə buraxmaq olmaz. Beləliklə İlqarı da gözü bağlı vəziyyətdə şövbəyə gətirdilər. Həmin otaqda gözlərini açıb danışdırmağa başladılar. Əlemdar stolun arxasında oturmuş kapitan Yusifovdan bir qədər sağda Masqalikiyimdə ayaq üstə dayanmışdı. Kapitan İlqarə mehribanlıqla danışdırıb bildirdi ki, onu gizli təşkilata cəlb etmək istəyir. Və sonra birdən birə mətləb etdi. Birinci tapşırığımız budur ki, sən işlədiyin klubun sahibi Məlikov ələmdarı öldürməlisən. Bunun üçün sənə 100 min Amerika dolları verəcək. İlqar Təəccüplə Gah Ryusibova ya da qollarını sinəsində çarpazlayıb dik dayanmış ələmdarə baxdı. Siz nə danışıırsınız? Mən ələmdarı nə üçün öldürməliyəm? Bunu sonra bilərsən. İndi sözünü de. Razısan ya yox? Ya yüzminisiz ya da Ryusibov sup onun gözlərinin içinə baxdı. İlqar yaman fikrə getmişdi. Ələmdar da narahat halda onun nə deyəcəyini gözlərdi. Nəhayət ki, udguna udguna dilləndi. Siz axı nə üçün bu işə görə məni seçdiniz? Çünki bunu ən yaxşı sən bacararsan, Rusifov dedi. Nə deyirsən? Ələmdar bəlkə heyecan keçirməyə başlamışdı. İlqar niyə belə danışırdı? Hiylə işlədirdi, yoxsa Mən bunu bacarmaram, axırçı İlqar fikrini bildirdi. Amma kapitan artıq ondan şübhələnmişdi. Onu bir qədər hədələyəndən sonra otaqda tək buraxıb çıxdılar. Yarım saat sonra isə yenidən qayıtdılar. Sənin nazınla oynamğa vaxtımız azdır. Gözünə qara şüşəli eynək taxmış Yusipov dedi. Qurtar görək 150 min dollar. Necədir? Hələ təşkil edəcək ki, işlədiyin klub da sənin adına keçsin. Sən bizə lazım olacaqsan. İlqar yenə bir qədər suub başını qaldırdı. Raziyam. Amma birincisi, bunu heç kəs bilməyəcək. Belə də olacaq, Yusifov inamla dedi. Birdə ki, İlqat tərəddüdlə dedi. 50 mini qabaqçadan verin. Yox, kapitan başını buladı. Biz pulun hamısını birdən ələmdar öldürüləndən sonra verəcəyik. Buna 100% arxayın ola bilərsə. İlqat daha mübahisə etməyib razılaşdı və onu buraxdılar. Ələmdar məxfi şöbədən çıxan kimi dərhal kluba gəldi. O yenə iki fikrin arasında tərəddüd edirdi. Ola bilsin ki, İlqar özünü xilas etmək üçün Yusifovu aldatmışdı. Amma İlqar həmin gün daha kluba gəlmədi və Ələmdar açıq-qaşqar narahatlıq keçirməyə başladı. Doğrudanmı İlqar ona xain çıxmışdı? Səhəri gözləməyə çox çətinliklə səbri çatdı. Səhər İlqar işə vaxtında gəldi. Tələt də, Orxan da sınaqdan çıxan kimi dərhal öz şeyflərini tapıb başlarına gəlləni ona danışmışdılar. İlqar isə Ələmdara heç nə demək fikrində değildi desəm. Əl tutub görüşəndə Ələmdar onun gözlərinin içinə baxdı və İlqar o saat baxışlarını yayındırdı. Aha, deməli o doğrudan da Ələmdarı öldürmək fikrindəymiş. Pula görə Bu Eləmdarın nəzərində çox ağla sıxmaz bir şey idi. Necə ola bilər də axı bu? Eləmdar ona inanmışdı. Qardaş bilmişdi onu özünə. O gün ilkar çox fikirli görünür, özünü şüpheə aparırdı. Eləmdar bir iki dəfə özünə atıb onun məşq keçdiyi zalə getdi. Yanında dayandı. Bir yerdə qərar tuta bilmir, getdikcə əsəbləşirdi. Gözləyirdi. Gözləri də İlqər ona verilən tapşırığı yerinə yetirmək üçün ilk addımı atsın. Onun cavabını bundan sonra vermək istəyirdi. Yaxşıca düşünüb qovacaqdı onu. Baratov demişdi ki, belə vəziyyət qorxuludur. O hətta vəziyyətdən çıxmaq üçün öz təklifini də vermişdi. Yemişlə İlqarı yenidən kap kapitan Yusifovun yanına gətirmək və demək lazımdır ki, göstəriş ləğv olunur. Ələmdarı hələlik öldürmək lazım deyil. Amma Ələmdar R-sinin bu təklifi ilə razılaşmamışdı. Xahiş etmişdi ki, biraz gözləsinlər. Görək bu əzlaf nə edəcək. 2 gün beləcə keçdi. 3-cü gün axşam İlqarın öldürülməsi xəbərini eşitdilər. Ələmdar da tələplə Orxanı da prokurorluğa çağıryıb danışdırdılar. İlqarın meydini dənizin kənarından tapıblarmış. Bədənində 5-6 bıçaq yarası aşkar edilibmiş. Ölümün baş verdiyi vaxt Ələmdar klubda öz yoldaşları ilə bir yerdə olmuşdu. Buna başqa şahidlər də var idi. Onları danışdırıb buraxdılar. Liqarın qatili isə tapılmadı. Parkovnik Baratov bu işdə Ələmdardan şübhələndi. Ələmdar isə ona ciddi və qəti şəkildə bildirdi ki, Liqarın ölümündə onun heç bir günahı yoxdur. Daha 1-2 gün keçdi. Həpsxanadan Ələmdara xəbər gəldi ki, Dördparmaq Ağaşamil onunla görüşmək istəyir. Bu qoca bir vaxt Ələmdarın atası ilə həbsdə bir yerdə olmuşdu. Dostluq eləmişdilər. Müstəlik onun Fatiba adlı qızına Ələmdarın çox köməyi dəyimişdi. Ağaşamil qızının namusunu qorumaq üstündə qoca vaxtında yenidən həbsə düşəndən sonra da Ələmdar Fatime ilə maraqlanmış, çətinliyi olanda yardımını əsirgəməmişdi. Dəvəti qəbul edib həbsxanaya görüşə getdi. Həmin gün Fatimə də Ərif Fərhadla görüşə gəlmişdi. 6 aylıq oğulları Fətəlni də babasının yanına gətirmişdilər. Ağaçxamlın keyfi yaman kök idi. Ancaq Əlemdarla görüşəndən sonra birdən-birə ciddiləşdi. Onu bir az kənara çəkib astadan dilləndi. Qardaş oğlu, bilirsən, səni nəyə görə çağırmışam? Səndən ötürü narahat oldum. Mən bilən kimsə səni aradan götürmək istəyir. Çağırdım ki, ehtiyatlı olasan. O dostun İlqar var da ha, Maşdağada yaşayan bir nəfəri haradansa tanıyırmış. Onunla görüşüb səni öldürmək üçün 50 min pul boynuna olmuşdu. Həmin adam bunu mənə o saat çatdırdı. O sənin kim olduğunu, kimin oğlu olduğunu bilir. Mən bundan çox hesablaşdım. Tapşırdım ki, Bir də gələndə başını əksin it oğlu ona aydındır nə deyirəm. Ələmdar bir qədər susub kimdir o adam deyə soruşdu. Ağaşamil xırıltılı səslə güldü. Qardaş oğlu. Mən onun adını niyə deməliyəm sənə? Nəyə ehtiyacdır? Təşəkkür eləmək istəyirsənsə lazım deyil. Amma bundan sonra kima etibar etdiyinə, kiminlə dostluq etdiyinə yaxşı fikir ver. Ələmdar bu xəbərdən çox pis oldu. Deməli İlqar onu öldürmək üçün adam tutmaq istəyilmish. Ezlaf. O gün ağa Şamilə daha heç nə demədi. Qızının namusunu qorumaq üçün adam öldürmüş, oğullarının namusuna qurban vermiş bu kişi, satqınlığı, xainliyi bağışlamağı bacarmırdı. Onun bu hərəkətinə görə qınamağın da mənası yox idi. Həbsxananadan çıxıb bir baş evə gəldi. Səhəri gün Tələtlə Orxanı da götürüb İlqarın evinə baş çəkdi. Genc arvadına bir daha baş sağlığı verib, bir çətinlik filanı olarsa dərhal bildirməsini tapşırdı. Sonra ona bir qədər pul da verib çıxdılar. İlqarın ölümündə bəzən özünü, bəzən də Baratovu günahkar bilirdi. Ax nəyə lazımdı onu sınamaq? Dünyada o qədər adamlar var ki, bir az çətin sınağa çəksən, İlqar kimi xarab çıxacaq. Nəyə lazımdı bu? Bəzən isə fikirləşirdi ki, yox, lazım imiş bu sınaq. Yoxsa ömrü boyu içindəkləri bilməyə bilməyə dostluq edəcəkdi onunla. Ələmdar palkonda dayanıb bunları fikirləşəndə A köhrə arxadan gəlib əlini onun çiyinə qoydu. Nəyənirsən burada? Dönüb qızın üzünə gülümsədi. Darıxırsan? Yo, biraz anam gəl üçün narahatam, amma sənə nə səs olub deyəsən? Mənə heç nə olmayıb, dedi. Nə desən narahat olma. Bir iki günə o adamlar tutulacaq, ailənizi buraxacaqlar. Akörə başını tərəf etdi. Deyəsən, daha bu mövzuda danışmaq istəmirdi. Amma sözlü adama oxşayardı. Handan-hana özünü toplayıb ürəyindəkini demək istədi. Elmdar. Nədə Akörə? Mənim haqqımda fikrin nədir? Nəmenatə Elmdar onu tam anlamadı. Evlənmək istəyirsən mənimlə? Yoxsa bura gətirməzdim ki səni. Ananı da çox sevdim. O da bəyənib səni. O saat hiss elədi. Acihər paldqondan aşağı baxmağa başladı. Hiss olunurdu ki ürəyindəki sözünü deməyib hələ. Nədənsə çətinlik çəkirdi. Nəhayət başını qaldırıb Ələmdara baxmadan dilləndi. Səhərki hərəkətimə görə qınayırsan məni. Niyə qınamalıyam ki? dəllik elədim deyəsən. Qətiyyə, sən çox ağıllı qızsan. Hərəkətlərində də qeyri-adi heç nə yox idi. Yuxuda səni görüb ayıldım. Özümdə dəildim doğrusu. Peşmansan, Eləmdar onun gözlərinə baxmaq istədisə də bu alınmadı. Yox, Akörrə səsini alçaldı. Düzünü desəm, heç belə xoşbəxt hiss eləməmişdim özümü. Məndə. Mənə elə gəlir ki, həyat çox gözəldir. Heç bir pis şey yoxdur bu dünyada. Elə bil hamı mənim kimi xoşbəxtdir. Hə, ələmdar belə desə də başqacür düşünürdü. Yaxşı bilirdi ki, dünyada heç də hər şey yaxşı deyil. Heç də hamı özünü xoşbəxt hesab etmir. Bu dünyada ağkörə kimi xoşbəxt qız olduğu kimi Səidin anası kimi qadın da var. Atam gəlburaxlan kimi elçi göndərəsə, yaxşı Əlemdar bilmirdi ki, onun atasını nə vaxt buraxacaqlar. Şəmsdanın əməli dövlətə elə bir ziyan vurmasa da, Bakıda fəaliyyət göstərən düşmən qrupunun olduğunu bilib bu barədə vaxtında məlumat verməmişdi. Hər halda ona cəza veriləcəkdi. Amma gec də olsa verdiyi səhimi izahata görə bəlkə yüngülləşdirərdilər cəzasını. Bu tərəfdən heç Aköhrənin anası ilə bacısının da nə vaxt buraxılacağını deyə bilməzdi. Məxfi şöbənin əməliyyatı hələ bitməmişdi. Seyid hələ surdu. Ancaq Ələmdar bunlardan danışıb qızın ürəyini salmaq istəmədi. "Yaxşı, göndərərəm" dedi. Aköhrə bu sualı bəlkə də əvvəldən verməli idi, ancaq nədənsə sonraya saxlamışdı. İndi də çox çətinliklə verdi bu sualı. Sözünü de. Məni sevirsə, eləmdar bir anlıq duruxtur. Hələ indiyədək kiməsə səni sevirəm sözünü deməmişdi. Ona elə gəlirdi ki, sevirəm deməklə həmin adama sitayət etdiyini boynuna alırsan. O isə indiyədək Allahdan bir də anasından başqa heç kəsə sitayət eləməmişdi. Heç bu açührəni də həqiqətən sevib-sevmədiyini deyə bilməzdi. Yalandan deməyisə heç ürəyi götürməzdi. Başqa məsələlərdə nə qədər çox yalan danışsa da, bu məsələdə kimisə aldatmaq istəmirdi. Amma onu dəqiq bilirdi ki, yanında dayanmış bu qız onun üçün çox-çox əzizdir. Bilirdi ki, onun yolunda bir çox şeydən keçə bilər. Vəssalam. Qızın cavab gözlədiyini görüb vaxtı uzatmağa çalışdı. Bəs sən? Mən indi Ağköhrə duraqdı. Mən sevirəm. Artıq növbə ələmdarın idi. Bu dəfə nəsa deməli idi. Ancaq elə həmin anda telefonu zəng çaldı. Telefonunu cibindən çıxarıb ekrana baxdı. Zəng vuran mayor Cavadov idi. Allah xeyir eləsin deyə düşündü. Cavadov və eyni zamanda Baratovun özünə qarşı kobudluq edib məxfi şöbədən çıxandan sonra ona zəng vurmamışdılar. Telefona açdı. Zavatov salamsız, kələmsiz bildirdi ki, polkovnik Baratov onu elə bu saat məxfi şöbədə gözləyir. Telefonu qapayıb saata baxdı. Saat 9-u keçirdi. Fikirləşdi ki, deməli Baratov hələ də şöbədədir. Bir şey anlaya bilmədi. Görəsən nəyə görə belə təcili lazım olub rəisə? Aşqührə onun tutulduğunu hiss etmişdi. Kim idi? Nəsə olub? deyə soruşdu. Elmət onu aldadıb yüz cür bəhanə uydura bilərdi. Amma ilk dəfə idi ki, yalan danışmağa ürəyi gəlmədi. Vacib işim var dedi. Mən getməliyəm. İşdir. Bu gecə qayıtmasam narahat olmayın. Nə ol baxı? Sonra deyərəm. A cührə indi məcbur eləmə. A cührə daha heç nə soruşmadı. Ancaq onun da narahat olduğu göz-gözündən hiss olunurdu. Eləmdar otağa keçib gödəkçəsini geyindi. Mətbəxdə olan anasına heç nə demədən mənzildən çıxdı. Nistan patrol blokun qapısından azacıq kənarda dayanmışdı. Maşına minib onu birbaş məxfi şövbəyə sürdü. Şöbənin həyətindən bir qədər aralıda maşından düşüb qaranlıq səki ilə addımladı. Gəldiyi barədə telefonla xəbər verdiyi üçün Mayor Cavadov onu həyət qapısında qarşılayıb içəri apardı. Halkovnik Baratov çox qaşqabaqlı görünürdü. Cavadov kabinetə girən kimi keçib stolun arxasında əyləşsə də, ələmdar rəisinin dinmədiyini görüb ayaq üstə dayandı. Hər kəsi abid gözlərini ona zilləyib, nədənsə qəribə nəzərlərlə baxırdılar. Baratov dərindən kök sözlüyü sözə başladı. Birisi gün saat 2-də Seydin o adamlarla görüşü baş tutmasa, biz uduzmuş hesab olunacaq. Mən isə bunu heçcür qəbul edə bilmərəm. Birincisi, ona görə ki, onlar şəhərdə təxribatlar törədəcəklər. İnsanlar qırılacaq və biz bunun qarşısına ala bilməyəcəyik. İkincisi, ona görə ki, hətta cənab prezident özü bu işləy ciddi maraqlanır. Təxribatçı qrupu tezliklə zərərsizləşdirməsək, şöbəmiz tam gözdən düşəcək özlərindən razı olan bəzi uşaq-muşaq mənə riçxan deyib deyəcəklər ki, nə oldu Baratov, hara da qaldı sənin təcrübən? Cənab Parkovnin eləmdər nə isə demək istədi. Sözümü kəsməli yapardı. Baratov danışığına təmkinlə davam etdi. Biz səydi heç bir yola gətirə bilmədik. Onun əvəzinə kimisə görüşə göndərmək də mümkün deyil. Çünki ən azı görüşün yeri bizə məlum deyil. Pıçqavodovla birlikdə mümkün ola bilən bütün variantları araşdırdıq. Nihayət qərarə gəldik ki, başqa çıxış yolumuz olmadığı üçün sən təcili olaraq sabah Ermənistana getməlisən. Şeydin anasını xilas etməyə ələmdar məmnun halda soruşdu. "Yox, polkovnik başını buladı. Sən o qadını öldürməlisən." Necə? Nice? Ələmdar qulaqlarına inanmadı. "Bəli" Keydin anasını öldürməlisən. Axı nə üçün? Sən onu xilas edə bilsən də bu bizə heç bir xeyir gətirməz. Qadının qastığından dərhal xəbər tutan erməni kəşfiyatı Bakıdakı qrupa xəbər verir və bununla da bizim bütün işlərimiz pozulur. Sən təsəvvür edirsən, bunlar necə ehtiyatlı, necə hiyləgərdirlər. Biz sənin sözünə görə Şemstanın notbuku ilə telefonunu onlara verdik. Sonra həmin cihazları aramaq vasitəsilə qrupun izininə düşə bilərdik. Amma hər kə cihazı tullayıblar. Görürsən, Seydin anasını xilas etsən, burada Seyidlə görüşəcək, heç kəs gəlməyəcək. Və ondan sonra daha ehtiyatla işləyəcəklər. Bəs öldürsəm, həmin şeylər baş verməyəcək? Ələmdar gizli kinayə ilə soruşdu. Nə fərqi var ki? Yox, sən onu öldürməklə bərabər elə etməyəsən ki, guya qadın özünü öldürüb. Yəni intihar edib. Onun mədənə şəklini çəkib bizə çatdıracaqsan və biz Seyidə deyəcək ki, ananı öldürüblər, yaxud özünü öldürüb. Artıq bunun o qədər fərqi yoxdur. Əsas odur ki, Seyid anasının sağ olmadığını biləndən sonra daha inad göstərməyəcək. Görüş vaxtını bizə deyib, üstəlik də bacardığı köməyi əsirgəməyəcək. Bəs Erməni kəşfiyatı qadının intihar etdiyinə inansa, bunu Bakıdakilərə bildirməyəcək. Məncə buna ehtiyac hiss etməyəcəklər. Qadının ölümünü bir müddət gizli saxlamağa çalışacaqlar. Amma Lapin hər xəbərini bura çatdırsalar da, bu birisi günkü görüşə mane olmaz. Bu iş heç mənim ürəyimdən olmadı, cənab Polkovnik. Ələmdən narazı halda dilləndi. Mən öz millətimdən olan birini Həm də qadını niyə öldürməliyəm? Polkovnik əlini stol açırdı. Mayor Məlikov. Bu əmirdir və o sənin ürəyindən olmaya da bilər. Amma sən bu əmri icra etməlisən. Bakının içində düşmənlərimiz təşkilat yaradırlar, dəstə düzəldirlər, göstəriş verib bir ailəni məhv edirlər. Hələ neçə-neçə -nice ailəni də bundan sonra qıracaqlar. Biz indi deyirsən, əsirlikdə olan bir qadının qeydinə qalmalıb. Yadında saxla ki, işi bu vəziyyətə sən özün gətirib çıxartmısan. Sən Sədi həbs etməsəydin, bizimkilər onu güdməklə dəstənin izininə düşəcəklər. Başqa yol yoxdur, yəni. dedim ki, yoxdur. Sən bilirsənsə, de. Ələmdar heç düşünmədən ağlına gələn iş planı dedi. Mən o qadını qəsirib gizlədərəm. Saxlandığı yerdə kim varsa, öldürüb binaya od vuraram. Elə bilərlər təsadüfi yanğın olub. Baratov başını buladı. Özünü aldatmalı apardı. Görüş vaxtına çox az qalıb. Ən kiçik bir səhvimiz hər şeyi qorlaya bilər. Onsuz da bir dəfə səydi izləyən maymaq əməkdaşlarımız işi qorlayır. Bir dəfə də sənin romantik hislərinin özbatından necə itirmişik. Mən sənə dedim ki, hər şeyi ölçüb biçmişik və bu sərə verilən son dərəcə ciddi bir tapşırıqdır. Sən mütləq o qadını öldürməlisən. Ələmdar sifətini turşudub dilləndi. Nə vaxt getməliyəm? Səhər tezdən Gürcistan'a yola düşməlisən. Ora qədər sadəcə Ələmdar kimi gedəcəksən. Qırmızı körpünü keçib Gürcistan'a daxil olandan sonra isə indi sənə verəcəyimiz pasport əsasında milliyyətcə Erməni, Rusiya vətəndaşı Dangil Sahakyan olacaksan. Artıq bu pasportdan bir dəfə istifadə etmisən. Biz araşdırmışıq ki, Səyidin anası Gürcüstan vətəndaşı olan Gürcü David Çonkatyenin mobil nömrəsindən zəng qorub Bakiyə. Çonkatye balıq alveri ilə məşğul olur. Daha çox da işxan balığının. Bu balıq əsasən Göyçə gölündə olur Ermənistanda. Deməli, birinci David Çonkatyenı tapacaqsan. Sonrasını sənə öyrətməyə ehtiyac yoxdur qadını öldürəndən sonra fotosunu çəkib telefon yaxud kompüter vasitəsilə bizə göndərməyə çalışmalısan. Düzdür, Səidin şəklə görə intihara inanacağına 100% ümidim yoxdur. Amma bu bizim axırıncı şansımızdır. Polkovnik ayağa qalxıb sifrı astı. Oradan bir pasport və yastı qutu götürüb ələmdarə verdi. Bu pasportun, bu da bığların, parikin Ələmdar pasportu açdı. Orada özünün fotoşəkli vurulmuşdu. Amma şəkildə başımda həmin bu pariq, bığ yerində həmin bu sallaq bığlar var idi. Sənə lazım olacaq geyimləri Çonka Zenin telefon nömrəsini, Gürcüstan operatoruna məxsus telefon kartına pulu və başqa geyimləri indicə Cavadov verəcək. Sualım var? Yox, Ələmdar quru səslə dedi. Öz maşınınla gedəcəksən? Hə. Sərhədə yaxın kəttə saxlayıb başqa maşınla girərsən Gürcüstana. Gedə bilərəm. Talkovnik sanki birdən birə yumşaldı. Yaxınlaşıb əlini bacarıqlı kəşfiyatchının çiyinə qoydu. Getli apardı. Elə bilmək ki, o bədbəx qadına asanlıqla qıyıram. İnan ki, ürəyim ağrıyır. Ancaq bəzən dövlətin, millətin yolunda nə isə kimisə qurban verməyə məcbur olursan. Get, əzizim, get. Bir iki gün uzağı saat 1 tamında şətkli gözləyəcəm. Özündən də məqayət ol. Sən hələ bizə çox lazım olacaksan. Get, ələmdar. Oldu cənab polkovnik deyib kabinetdən çıxdı. Mayor Cavadov da qalxıb tapşırılmış şeyləri vermək üçün ələmdarın ardınca getdi. 37-ci fəsil. Sə hər gün günorta vaxtı Leopard artıq Gürcüstanda idi. Sərhəd məntəqəsinin yaxınlığındakı Çıxlı kəndinə qədər öz maşını ilə getmiş, sərhədi isə Gürcüstanə gələn avtobusların biri ilə keçmişdi. O burada hələ ki Bakıdan öz idmançı dostuna qonaq gəlmiş Ələmdar Məlikov idi. Gömbək məntəqəsindən öz həqiqi pasportu ilə keçmişdi. Dünən məxfi şöbədən Çıxandan sonra bir baş idman klubuna getmişdi. Evə qayıtmaq, anası ilə, achairi ilə üz-üzə gəlmək istəməmişdi. Gecəni də klubda keçirməyi qərarına almışdı. Onsuz da ona lazım olan bəzi şeylər, o cümlədən öz pasportu da klubdakı kabinetində idi. Gecənin bir aləminə kimi yatmayıb ona verilən bu qeyri-adi tapşırıq barədə fikirləşmişdi. Təbşirilən qeyri-adilliyin ondan ibarət idi ki, məxfi şöbənin ən bacarıqlı və hazırlıqlı kəşfiyyatçısı Leopard düşmən ölkəsinə gedərək orada əsir olan bir qadını, öz millətindən olan bir ananı öldürməli idi. O qadını ki, 17 ildən bəri əsirlikdə cəhənnəm əzabı görmüşdü. O qadını ki, Lapya yakın illərlə özünklər tərəfindən xilas ediləcəyini düşünmüşdü. Nəhayət o qadını ki böyük bir vətənpərvərlik edərək heç bir təhlükədən çəkinməyib Bakıya zəng vurmuş, öz doğma oğlunun oraya gizli yolla xain məqsədlə gələcəyini bildirmişdi. Əslində onun zəngi olmasaydı Şəhidin Bakıya gəlişindən heç kəs xəbər tutmayacaqdı. Ancaq Ələmdar xeyli düşünəndən sonra başqa heç bir çarə görməyib, qəti qərarə gəldi ki bu tapşırığı həyata keçirəcək. Özünü inandırmağa çalışdı ki, Bakıda törədiləcək qanlı təxribatların qarşısının alınması kimi olduqca vacib işin müqabilində bu yaşlı qadın əhəmiyyətsiz bir fiqurdur. Həm də düşündü ki, 17 il ermənlilərin əlində olmuş Şərinə adlı bu qadın artıq qadınlığını da, insanlığını da itirib. Lap yəqin o da oğlu kimi özününkülərə nifrət edir. Şündü ki, onun Bakıya zəng vurması da vətənə olan istəyindən yox, oğluna görə olub. Sadəcə oğlunun xilası üçün çalışıb səyinə. Qəti qərarə gələndən sonra daha bu barədə fikirləşib başını yormaq istəmədi. Belə ciddi tapşırıq dalınca getməzdən qabaq yatıb dincəlməyi daha yaxşı olardı. Ona tapşırılan işin öhdəsindən gəlmək barədə isə qorxusu filanı yox idi. İstər Türkiyədə, istərsə də Bakıda güclü kəşfiyyat məktəbi keçmişdi. Neçə-neçə bundan da ağır tapşırıqların öhdəsindən layiqincə gəlmişdi. Rus, İngilis dilləri kimi Erməni dilini də bilirdi. Pasportuna da şübhət ola bilməzdi. Daniyel Sahakyan. Bu barədə məxfi şövbəyə həmişə etibar etməyək olardı. Hər şeyi yerbəyər edəndən sonra yatağına girib yatdı. O yatağa ki, orada bir gün əvvəl ağ köhrəy ilə yatmışdı. Ona elə gəlirdi ki, yorğan döşəkdən yenə də qızıl gül ətri gəlir. Şəhər yerindən qalxıb yatağı səliqəyə salmaq istəyəndə balşın altında qalmış uzun bir tük diqqətini cəlb etdi. Bu ağ köhrənin saçından düşüb qalmışdı. Əyli bəlinə götürdü. Sanki bu tükdən də qızın ətri gəlirdi. Qızıl gül ətri. Atmaks demedi. Yumurlayıb təvşiriq dalınca gedərkən giyəcəyi gödəkçəsinin cibinə qoydu. Gömrük postunu keçəndən sonra Marneuli-də avtobustan düşdü. Burada geniş və səliqəli bir tualetə ələmdar kimi girib 5 dəqiqə sonra Daniel Sahakyan oldu. İndi onun əynində Moskvada dəbdə olan gödəkçə, şal var, yum köynək var idi. Rusiya istehsalı olan At paltarlar nişə hələ Bakıda əyinə geyimişdi. Parikı başına keçirib bığız sifətinə yapışdırdı. Tam hazır olandan sonra iri güzgüdə öz əksinə baxıb göz vurdu. Mən indi ələmdar filan deyiləm. Moskvada yaşayan erməni Daniyel Saakyanam. Bacım Suzanna burada, yəni Marneuli-də ördədir. Onun oğlunun toyuna gəlmişəm. Toy üçün yaxşı balıq tapmağı mənə tapşırıblar. Bunun üçün balıq albertisi David Çumkaçi ilə görüşməliyəm. Onun telefon nömrəsini mənə bacımın qonşusu verib. Adı nədir onun? Bilmirəm, yadımdan çıxıb. Bax belə. O Daniil Sahakyan cildinə ikinci dəfə idi ki, girirdi. Artıq bu rolu mənimsəyə bilmişdi. Daniil biraz pərtəgidi. Bəlkə elamona görə də az danışırdı. Danışığında tez-tez rus kəlmələri işlədirdi. Ədəbəs yerişi var idi. Ələmdar düşündü ki, bəziləri kəşfiyyatçını az qala aktyorə oxşadırlar. Amma bu qətiyan belə deyildi. Aktyor bir rolu ifa edəndə tamaşaçı qurtarana kimi girdiyi rolu tamamilə yaşaya bilərdi və əsl aktyor yaşamalı idi. Kəşfiyyatçı isə roluna Aktyordan yüz qat artıq təbiiyyətlə girməklə bərabər özünün də kim olduğunu bir an unutmamalı idi. Ona Bakıda ciddi tapşırıq verilmişdi və o bu tapşırığı nəyin bahasına olursa olsun yerinə yetirməli idi. İndi o da Daniel Sahakyan rolnə girməklə bərabər Bakıdakı ələmdarı unudub daxilə Leopardda çevrilirdi. Peşəkar keşfiyyatçı məxfi şöbənin Ən bacarıqlı agenti li apardı. Artıq sanki ürəyi də daşlaşmışdı. İndi o hər şeyə hazır idi və heç bir şeydən qorxmurdu. Özünə məxsus pasportu, maşının açarını və bəzi paltarlarını saxlama kamerasına qoyandan sonra küçəyə çıxıb çəkilə addımladı. Hava soyuq idi. Bir kafeyə girib yemək sifariş verdi. Elə buradan da ömründə üzünü görmədiyi Davidə zəhk vurdu. Alo, telefonda yaz səs eşidildi. Siz Davidsiniz, ələmdar rus dilində danışırdı. Bəli, siz kimsiniz? Nə lazımdır? Mənə sizin nömrəni bacımın qonşusu verdi. Bizə biraz balıq lazımdır, işxan balığı. Bir az yəni nə qədər? 40 kq. Sən ermənisisən? Hə, ələmdar dedi. Davet dərhal ermənicə danışmağa başladı. Onda ermənicə danış. Mən rus dilini yaxşı bilmirəm. Bir az gecikdin, əzizim. Mən indi Dumaniside gətirdiyim balıqları burada satdım. Kəttə o balıqdan qalmayıb. Başqasını istəsən, verə bilərəm. Khramuri, shamayka. Yox, mən şam tapacağıma söz vermişəm. Ələmdar da erməni dilinə keçdi. Manesiya gəlsəm səninlə görüşə bilərəm. Bir saatda buradan çıxacam. Tez gəlsən görüşə bilərik. Sən də haradasan? Marneulidə, Eləmdar dedi. Gəl. Benzin doldurma məntəqəsi ilə üzbəz kafedə olacam. Maşınım ağ rəngli Nivadır. Yaxşı, gələcəm. Ofsiyantın gətirdiyi yeməyi tələsik yeyib pulunu ödeyərək ayağa qalxdı. Küçəyə çıxıb bir taksi çağırdı. Rus dilində. Məni Dmănisiya aparın dedi. Şirucü 40 yaşlarında bir bürc idi. Çox danışan adama oxşayırdı. Yola düşüb biraz gedəndən sonra: "Siz ermənisiniz?" deyə soruşdu. "Hə," ələmdar qısaca cavab verdi. "Amma heç erməniyə oxşamırsınız." Ələmdar güldü. "Bəs erməni olmağım haradan ağlınıza gəldi? Rusca danışsanız da, səsinizdə erməni ləhcəsi hiss elədim." Amma üzdən daha çox çeçenə oxşayırsınız. Anamın atası çeçen olub, Ələmdar dedi. Bu söz sürücüyə çox ləzzət verdi. Loğvalıqla gülümsəyib. Bax görürsünüz dedi. Mən adam tanıyanam. O saat başa düşdü. Ələmdar gizli istehsa ilə gülümsədi. Onun ana babası təbii ki çeçen deyildi. Şamaxıda doğulmuşdu. Sonra sürücü adam Tanıma geylə bağlı başına gələn əhvalatlardan danışmağa başladı. Rus dilində yaxşı danışa bilməsə də, tez-tez gürcü sözlərini işlətssə də, ələmdar onu anlayırdı. Benzin doldurma məntəqəsinin yanında maşından düşdü. Şofürcünün haqqını gürcü pulu ilə ödəyib, bir az kənarda görünən kafeyə baxdı. Kafenin qarşısında dayanmış maşınların arasında köhnə ağ rəngli Nivada gözə dəyirdi. İrəli-geriyə maşının yanında dayandı. David əzəng vurub gəldiyini bildirdi. Bir dəqiqə keçməmiş gödək boylu, dolub-bədənli, başının qabaqdan çox hissəsi keçərləşmiş bir kişi qıvraq hərəkətlə kafedən çıxıb onun yanına gəldi. Yaşı 50-dən yuxarı olardı, amma saçları heç ağarmamışdı. Eləmdara əl uzadıb köhnə tanışlar kimi görüşdü. Gəl əvvəlcə tanış olaq. David Çunkadi dan yə, Ələmdar onun əlini sıxdı. Mənim nömrəmi sənə kim verib? Bacımın qonşusu, adını heç bilmirəm. Bacımın oğlunun toyu olacaq bu günlərdə. Qonşular yığışıb məsləhət iləyirdilər. Mən Moskva doluram. Bacımın qonşularının çoxunu heç tanımıram. Amma gürcü idi həmin adam. Bu yəqin Artur olacaq. Hündür boy kişidir. Uzun qara saçları var. Yox, Ələmdar etiraz etdi alçaq boy idi. Nə isə David dedi. O danışanda tez-tez burnunu çəkirdi. Məni çoxları tanıyır. Dey görüm sənə nə lazımdır? Balıq, isxıq balığı. Mən həftədə, on gündə bir dəfə Ermənistana gedib balığı oradan gətirirəm. Nersesadlı birindən alıram. O da Şevan gölündən gətirir bu balıqları. Ancaq indi aldıklarımın hamısını satmışam. Ələmdarı bu saat ən çox umar ağlandırırdı ki, Seydin anası fevralın 22-sindən 23-ünə keçən gecə bu adamın cib telefonundan necə zəng vurub. Anı olaraq fikirləşib dilləndi. Nerses dedin? Balıq alveri ilə məşğul olan o kindi ki, Moskvadadır. 2 həftədən çoxdur bizim bazarda işləyir. Sən nə danışırsan? David gülüb burnunu çəkdi. Elə şey olmaz. Onu kiminləsə səs alırsa. Yox, səs almıram. Ay canım, David əlini yellədi. Mən heç 10 gün olmaz ki, onun evində olmuşam. Nə vaxt olmuşam? Ələmdar dəqiqləşdirmək istədi. Bu saat deyim. David ana olaraq fikrə gedib tez də dilləndi. Bazar günü idi. Düz fevralın 20-sində getmişdim. Gecən də orada qaldım. Ələmdar başa düşdü ki, Səyidən anasının izininə düşüb Gemali Şadna adlı o qadın doğrudan da Ermənistanda imiş. Nerses adlı balıq alverçisinin evində. Ya bəlkə evində deyil, amma Bakıya zəng gecə vurub. Bu David Nersesin evində olanda. Yenə inadından dönmək istəmədi. Dayan soyadını da deyəcəm. Nerses Avakyan. Yox əzizim, David yenə güldü. Dedim axı səhv edirsən. Bu Martirosyandır. Özdə canlara dəyən oğlandır. Qarabağ müharibəsində batalyon komandiri olub. İndi balıqçılıq edir. Müharibədə yaralandığı üçün bir ayağını çəkir. Ola bilər, ələmdar guya təslim oldu. Ancaq o Nerses də balıqçı olmuşdu. Və sondan sonra getməmişam Nersesin yanına. Yox, çox balıq gətirmişdim. Bu gün satıb qurtardım. Mən bu gün onun yanına getsəm mənə balıq verər? David biraz dürüxtü. Onun özünün müştəriləri var. Amma sənə belə çox vacibdirsə, tapşıraram verər. Hə, çox vacibdir. Ələmdar dedi. Dedim axı bacıma söz vermişəm. Xahiş edirəm kömək elə. Universiteti tapıb mənə balıq versin. Bizim kətdən sərhət keçən kimi sağdakı ikinci kət nersesin kəndidir. Amma axşama düşəcəksən. Gərək gecə orada qalasən. Səhrəhsə mənimlə gedək bizim kəndə. Gecəni mənim evimdə qal. Yaxşı, çağırım da var. Maya bizim üçün balıq qızardı. Səhər durub gedərsən. Mənim 1-2 gün kəttə işim olacaq. Yoxsa səni özüm aparardım. Sərhəddəkilər də məni yaxşı tanıyırlar. Hərdən balıq verirəm onlara. Ya əgər tələsmirsənsə, 3 gündən sonra gəl, nə qədər istəyəsən balıq verim sənə. Yox, yox, Ələmdar başını buladı. Mən sabah günortaya qədər balığı bazım-gilə çatdırmalıyam. Maşınla sən David soruşdu. Yox. Onda otur maşına, mənimlə bizimkəndə qədər gedək. Oradan Ermənistana gedən maşını tapacaqsan. Gedək, Ələmdar razılaşdı. David Niva-nın sükan arxasına keçdi. Ələmdar isə onun yanında əyləşdi. Maşının arxa oturacaqları çıxarılmışdı. Yəqin ki, salona daha çox balıq yığmaq üçün. Şərtdən kəskin balıq qoxusu gəlirdi. Dimani sidən çıxıb yola düşdülər. Davit də bayaqkı ki, sürücü kimi ara vermədən danışırdı. Mənim də anam erməni idi. İki ləvə dünyadan köçdü. Erməni dilini ona görə yaxşı bilirəm. Atam sağdı hələ, 80 yaşını keçib, amma məndən cavan görünür. Sonra balqaalverinə başlamasından, Nerseslə dostlaşmasından, danışmağa başladı. Eləmdar imkan tapan kimi onun sözünü kəsdil. Bu Nersesin arvaddan uşaqdan nəyi var? Arvadı Klara keçən il öldü. Qızı İrəvanda öyrədədi. Oğlu da Stepanakertdə yaşayır, polisdə işləyir. Demək, tək yaşayandır. Tək deyəndə ki, 15 ildən çoxdur bir Azərbaycanlı əsir qadını saxlayır hocaldan əsir düşübmüş. Bəli, ələmdar düşündü. Səyidin anasının yeri dəqiq məlum oldu. Necə yəni saxlayır? deyə soruşdu. Bu qadına vurulmuş o vaxt əsirlərin içindən seçib götürüb. Sonradakı qulluqçu kimi saxlayıb. Arvad işidə gördürür, kişi işidə. Və Sarvadı necə baxırdı bu işə? Qısqanmırdı? Klada, mən oraya gedib gələndə görürdüm ki, Klara o qadını görən gözü yoxdur. Bilki dəfə öldürmək də istəyibmiş, amma Nersesdən qorxurdu. Demək Nerses bu türk qadını sevməmiş? Yox canam, nə sevmək? Əsir düşəndə cavan həm də çox gözəl imiş bu qadın. Sadəcə özü üçün məşruqə götürüb "Deyəsən, sənin də xoşun gəlir ondan." Ələmdar yarı kinayəli səslə soruşdu. "Düzünü soruşsan, hə, xoşum gəlirdi." David biçbiç güldü. Yəni belə baxanda, "Maya, arvadımı deyirəm. Ondan cavandır, canı da suludur. Ancaq gözün bilirsən, adam hər qadının, heç olmasa bir dəfə, deyəsən sənin də xoşun gəlir ondan." Ələmdar yarı kinayəli səslə soruşdu. "Düzünü soruşsan, hə, xoşum gəlirdi." Davud piçpiç güldü. Yoxsa Nerses sənədə verib onu? Ələmdar əsəbini boğa bilsə də içində xoşa gəlməz bir his baş qaldırıb ürəyinə sıxırdı. "Yox, Davud" dedi. "Özüm bir iki dəfə girişmişdim, amma razı olmamışdı it qızı. O gün isə özü təklif elədi mənə. Necə yani? Fevralın 22-sində axşam özü çağırdı məni yanına. Niyə?" Ələmdar yaxşı bilirdi ki, qadın bu axmağın niyə çağırıb. Böyük bir riskə gedərək onun telefonundan zəng vurmaq istəyilmiş. Amma yenə də bu sualı verdi. David çox bilmiş adamlar kimi bir an susub dilləndi. Sən hələ cavansan, amma mənim böyük təcrübəm var bu qadın məsələsində. Onlar bir də görürsən, elə bir məqamda kişi arzulayırlar ki, Yaxşı, tanış görək nə oldu. Ələmdar hövsələsiz salda onun sözünü kəsdil. Gecə yeyib içəndən sonra Nəvsəsə dedim ki, sən yat, mən Səroşun yanına düşürəm. O həyətdə ayrıca bir dağmada yaşayır axı. Hə, Nəvsəs də dedi ki, düşürsən düş. Amma Pönüllü yaxın buraxmayacaq. dedim sənin işin yoxdur. Düşüb qadının dağmasına getdim. Biraz orasına, burasına əl gəzdirdim. Gördüm hələ nə səvar bunda. Lap həvəsə gəldim. Məcbur diz üstə çökdürdüm qabağımda. Ağaqbaq bədəni var idi. Ancaq belində 2 dənə xaç şəklini görəndə bir az həvəsdən düşdüm. Dəmir xaçı qızdırıb dağ basıblarmış belinə. Sağalsa da yeri aydınca qalmışdı. Sonra dedim cəhənnəməki başladım. Neysə, nə isə. Bəs etiraz filanı eləmədi sənə. Əvvəl biraz naz elədi, şüyüdü, ancaq bu mənə daha çox ləzzət elədi. Bir saat yanında oldum. Sonra getdim yatmağa. Səhər gördüm ki, telefonum cibimdən düşüb dağmada qalıb. Gedib onu götürəndə istədim yenə nəsə iləyim bu avtoda. Daha razı olmadı. Birdən üzünə baxdım. Gördüm ki, lab kaftlara oxşayır. Axşam necə qızışmışamsa, gözümə mələk görünür. Maşın dağın ətəyi ilə uzanan, ətrafı sıx meşəliklərlə örtülmüş yola girmişdi. Yolun kənarlarında hələ də qarq gözə çarpırdı. Ələmdar birdən-birə Davidin sözünü kəsdil. "Kəndinizə çox qalmışıb?" "Yox, 2 kilometrdən biraz çox qalar." David dedi. "Qabaqdakı o döyğəni burlan kimi görünəcək. Nəcisin evi kətlərlərin harasındadır?" Kəsəbə gedən yoldan sağa burulub bir az gedəndən sonra kəndə girirsən. Elə kəndə girən həmin küçədədir. Soldan 6-cı ya 7-ci evdir. Həyətin qırmızı dərvazası var. Yolun sol tərəfi dərin uçurum idi. Sağ tərəfdəki uca ağaclar günəşin qarısını kəsdiyi üçün yolun kənarındakı qar əriyib qurtarmamışdı. Hətta bəzi yerlərdə sürüşkən buz qatı görünürdü. Burada ehtiyatlı olmaq lazımdır, David dedi. Keçən il düz burada bir maşın sürüşüb uçurumdan yuvarlanmışdı. Ələmdar bayaqdan düşünürdü ki, bu adamın sağ qalması işləri çorlaya bilər. Birdən qəti qərarə gəlib, "Saxlama maşını" deyə əmr etdi. David maşını saxlayıb təəccüplə Ələmdarın üzünə baxdı. "Neyləmək istəyirsən?" Ələmdar iri və quvvətli pəncələrini ona uzadıb, sol əli ilə başından, sağ əli ilə çənəsindən yapışdı. Xoşa gəlməz bir təbəssümlə gülümseyib, "Bayaq dedin, Nersesin oğlu harada işləyir?" deyə soruşdu. Stepanakirtdə bex qormuş David dilləndi. "Oranın adı Stepanakert yox, Xankəndidir, axmaq." Ələmdar bunu deyib Davidin başını anə olaraq vurdu. Xırçıltı səsi eşiddilə. Onun boyun fəqərələri qırılmışdı. Eləmdar ölmüş balıq alverçisinə istisna ilə baxıb azəri türkçəsində "Burada doğrandan da ehtiyatlı olmaq lazımdır" dedi. Sonra maşının sükanından yapışıp onu uçurma tərəf burdu. Yerə enib qapını çıxdı. Ətrafına boylandı. Yolda heç kəs görünmürdü. Maşının arxasına keçib onu itələməyə başladı. Niva uçurma tərəf dönüb Yüze aşağı güvarlandı. Ələmdar cəld hərəkətlə oradan uzaqlaşıb kəndə doğru addımladı. Kəndə çatan kimi qarşısına çıxan bir gürcü kişidən sərhəd məntəqəsinə necə getmək lazım gəldiyini soruşdu. Kişi əlini irəli uzadı, gürcü dilində nə səhidi idi. Ələmdar başa düşdü ki, kəndin o biri başına getmək lazımdır. Kəndin ortasından keçib getdi. Enli asfalt yola çıxanda Ermənistana gedən bir GAZ-24 maşınını saxladı. Sürücü erməni idi. Məni sərhəd postuna apararsan deyə soruşdu. Lap desəm, Otaya da apararam. Qəsəbəyə qədər nə verəcəksən? Məndə rus puludur. Olsun, sürücü dilləndi. 100 rubl verərsən. Çox istəyirsən, ələmdar, narazılıq getdi. Özün bil, ancaq çox istəmirəm. Yaxşı, verərəm, gedək. Maşına əyləşdi. Yola düşəndə sürücünün onu artıq soruq-suğala tutmaması üçün magneftonu qoşmasını xahiş etdi. Erməni mahnısının sədaları maşının salonuna yayıldı. Sürücü elə bilirdi ki, sərnisini mahniyə qulaq asır. Ancaq ələmdar dərin fikrə getmişdi. Düşünüb beynində Serina adlı azəri qadını üçün qeyri-adi bir qətl planı hazırlayırdı. Sərhəd mənzəqəsində Erməni tərəfdə onun sənədlərini daha diqqətlə yoxlayıb hara getdiyini soruşdular. Ələmdar qəsəbəyə getdiyini dedi. Amma bunu deyərkən çalışdı ki, sürücüyü eşitməsin. Maşını buraxdılar. Ələmdar bu dərəcədə sərhəddanlı olmağına özü də təəccüb etdi. Sanki heç düşmən torpağımda değildi. Sərhəd mənzəqəsindən ayrılan kimi yenə maqnitafonu qoşdurdu. Bir qədər gedəndən sonra isə maqnitafonu söndürüb sürücünü söhbətə tutdu. Burada yaşarsan, yoxsa Gürcüstanda? Burada yaşayıram, sürücü dedi. Amma Gürcüstanda ev almışam. Bir həftədir hər gün ora gedib gəlirəm. Sabahda səhər tezən durub getməliyəm. Nəyənə lazımdır orada ev almaq? Sürücü əlemdarla eyni yaşda olardı. İstiqanlı adam oxşardı. Başını bulayıb Niyələm dedi. Burada çörək qazanmaq olmur daha. Niyə? Ələmdar soruşdu. Sən deyəsən buralarda olan deyilsən. Yox, Rusiyada yaşayıram. Hə, onda xəbərin olmaz. Cəmaat azından qırılır burada. Böyüklərin də başı siyasətə qarışıb. Qarabağ davası iləyirlər. Mənə çörək lazımdır ki, balalarımı saxlayım. Qarabağ nəyə lazımdır mənim? Düz demirəm. Düz deyirsən, Ələmdar fikirlə halda başını tərpətdi. Yox da Sərksiyan başımızı Qarabağla qarışdırıb öz hakimiyyətini sürür. Biz kəsiblərsə elə kasıbı ki, kasıb. Biraz sonra Nirsisin kəndinə gedən mişə yolu göründü. Ələmdar maşını saxlattdırdı. Mən burada düşürəm. Qəsəbəyə getmirsə sürgücü təəccübləndi. Yox, Ələmdar gülümsədi. Mən nə vaxt dedim ki, qəsəbəyə gedirəm? bibindən 2 dərə 500 rubl pul çıxarıb sürücüyə verdi. Sənin adın nədir? Edgar, sürücü cavab verdi. Edgar, səhər buradan saat neçədə keçəcəksən? Səhər tezə, saat 7-də, ya biraz tez. Mən də götürə bilərsən? Anam dilə baş çəkib səhər geri qayıtmalıyam. Yenə 1000 rubl verərəm. Götürərəm, Edgar dedi. Amma o vaxt hava tam işıqlanmır əmin yerini də gəlib kətdən götürüb. Yox, sən zəhmətə çəkmə. Bəlkə qaydası olmadım heç. Ancaq qayıtsam saat 7-nin yarısında bura gələcəm. Məni də götürərsən. Yaxşı, Edgar razılaşdı. Onda hələlik sabaha qədər. Ələmdar bunu deyib maşından indi və Qaz-24 dərhal uzaqlaşıb getdi. Hava artıq qaralmağa başlamışdı. Ələmdar dayanıb bir qədər uzaqda güclə görünən kəndə baxdı. Oraya gedən 2 kilometrə qədər yol meşərin içindən keçirdi. O hələ maşında olarkən Sərinə adlı qadını necə nice öldürəcəyini dəqiq planlaşdırmışdı. Ona görə də tərəddüd etmədən ala qaranlıq mişə yoluna girib kəndə tərəf addımlamağa başladı.